Salam sabahınız xeyir olsun. Ekran qarşında əyləşən bütün Taç Show tamaşaçılarına sevgi dolu gözəl gün diləyib bugünkü verilişimizə start veririk. Bəli, saat 10 həftənin birinci günü artıq biz efirdəyik. Çalışacağıq ki, bugün ki mövzumuz da çox maraqlı olsun ki, yəni mövzumuz ətrafında maraqlı müzakirələr aparaq ki, sizin də başladığınız gün çox gözəl davam etsin. Uşaqlar, sabahınız xeyir olsun. Necə istirahət eləmisiniz bazar gününü? Mən elə bilirdim ki, bazar gününü Amin yaxşı istirahət eləməyib ki, eləməyib. Ancaq indi hiss elədim ki, yox, Amin üçün fərqi yoxdur. Yorğundu biraz, yoldan gəlib, ancaq narazı gəlib. Elə mövzumuza uyğun, verilişimiz gedə-gedə Amindən soruşarıq ki, niyə yorulub? Bax, mövzumuz belə olacaq bugün. Deyirlər ki, hər kəs səyahəti sevir. Səyahətin maraqlı və yadda qalan keçməsi üçün, mətləb, biraz kənara dayan, yol yoldaşın gərək yaxşı olsun. Belə deyək də, yol yoldaşın yaxşıdırsa, nə qədər uzaq yol belə getsək, biz o yolu hiss etməyəcəyik. Bir də gözümüzü açıb görəcəyik ki, artıq mənzil başındayıq. Bugünkü qonaqlarımız da bizim uzaqdan gəliblər, yəni bölgələrimizdən gəliblər. Onlar mənzil başına necə çatıblar, bir az sonra öz fikirlərini söyləyəcəklər. Mənim üçün maraqlı bir şey var. Çünki həmişə qeyd edirik ki, əvvəl evin içi, sonra... Eşiyi, belə deyək. Görək, Amin niyə narazı gəlib? Yəqin ki, yol yoldaşlarından narazı olub. Yoxsa başqa səbəb nə ola bilər? Səbəbini qoy özü desin. Amin, götür görək mikrofonu. Nə yerinə düşüb bizim mövzumuz? Heç fikirləşməz deyək bunu. Səhərsə sabahın xeyir olsun. Səhər-səhər gələndə hazırlıqlı olmalıydın. Ən azından mövzunu gərək öyrənərdin. Hədəf bugün sən olmazdın. Niyə narazı gəlmirsən? Nə olub, niyə yorulmusan? Narazılığım ondan idi ki, yorunuqam biraz, yəni uzun yol gəlmişəm. Yəni, bugün dincəlmək istəyirdim, o da uşaqla imkan vermədi. Vermədilər ki, imkan. Bəs biz hər zaman nə deyirik burada? Deyirik ki, biz istirahəti burada 2 saat müddətində eləyirik. Deməli, sən bizimlə bərabər istirahət etmirsən, hə? Yox, əstəfullah, edirəm. Yatmaq istəyirdin, hə? Dincəlib yaxşı ifa etmək üçün də, yəni belə yorunuq olanda biraz. Onda hər kəsin diqqəti bugün səndə olacaq. Yəni, çalış səhv eləmə, bil sən niyə görə? Artıq dilinlə özün dedin, özün özünü satmısan. Bəs səfəriniz necə keçdi? Yaxşı keçdi, bəyək dediniz. Ay, sağ ol. Atam narazı oldu məndən ki, yəni, bacardığım qədər yatırdım. Bacardığı qədər yatıb, yəqin elə narazı olacaqdır.
yatırdım ve yaxşı yere olanda baxırdım tanımadığım yere. Ama çox vaxt yatırdım. Atam da narazı idi. Bir de daim idi yanımızda. Bir de anam. Yani daimle söhbət edirdi. Menden narazı idi ki, yani görsün sən danışmırsan. Sən danışmayanda mən də daxırım. Yani yol rahat sürə bilmirəm. Yani bak görürsən. Ona göre her düz deyilsin. Yol yoldaşı. Yaxşı, ne kadar yaxşı yoldaşı olsa yolu kadar yaxşı rahat geçer. Deməli biz belə başa düşdük ki, səndən yaxşı yoldaş çıxmaz. Yol yoldaşından söhbət gedir. Yol çıxdım yatırım. Necə, məsələn, bir dəqiqə götür mikrofonu. Sən necə belə yol yoldaşı ilə uzaq bir səfərə gedə bilərsən? Yoxsa sən özündə yatırsan? Evim tikilib, bunların hamısı yatağanı imiş. Əvvəla hamınızın sabahın xeyri deyirəm. Bizi izləyən tamaşaçılarımızı, dostlarımızı salamlayıram. Yol yoldaşı getmək olar ya, sadəcə olaraq maraqsız olacaq. Vaxta ki, gəlib keçmək bilməyəcək də. Yəni yatan yoldaşla necə yol getmək olar? Heç cür. Yəni artıq o yol uzana-uzana gedəcək və sən də yuxu basacaq. Belə deyək də, indi avtomobildə əyləşmişsən, sükan arxasında sən idarə eləyirsən, böyründəki də yatır. Necə olmalıdır? Yol uzana-uzana duracaq, səni də yuxu basacaq. Qonaqlarımız da bu ətrafda fikrini bildirəcəklər. Görək, ümumiyyətlə, yaxşı yol yoldaşı necə olmalıdır və səninlə necə uyğunlaşmalıdır? Belə, həmişə sizə sual verirəm mövzumuz ətrafında. Bütün qonaqlara verib də alacağım cavabları, sizə sual verirəm, özüm də cavablarını verirəm. Sonra da deyirəm, görəsən qonaqlarla mən nə danışacağım. Keçə bizim qonaqlarımıza ara sıra sizə də müraciət edəcəm. Belə götürəndə mikrofon həmişə yanınızda olur. Əgər mövzumuza qatılmaq istəsəz, yəni qatılmaq deyil, əvvəldən siz qarışırsınız, müdaxilə etmək istəsəz, buyurub qoşula bilərsiniz. Elə bir qonaqsız. Yəni, qonaq olmayım. Bizim tamaşaçılarımız da 022-264-1212 nömrəsi ilə canlı yayımıza qoşula bilərlər. Əgər onların da bu ətrafda cavabları olmuş olsa, e-mail poçt ünvanımız isə touchshow@kepestv.az. Facebook səhifəsi üzərindən isə yeniliklərimizi, anonslarımızı, arzu və istəklərinizi bax bu səhifə vasitəsilə bizə ünvanlaya bilərsiniz. Davam eləyək deyirəm bizim sponsorumuzla, sonra isə keçək bizim qonaqlarımıza. Artıq mən özüm də səbirsiz olmuş. Tez istəyirəm ki, qonaqlarımızı təqdim edeyim müzakirələrimizə. Başlayaq, çünki mən fikirləşirəm ki, bir verilişi nə maraqlı eləyir? Qonaqlarla müzakirələr. Bizim sponsorumuz isə Altum'dur. Bütün iri marketlərdən bax bu Altumları əldə edə bilərsiniz. Çox kiçik paketlərdə. Ancaq bu kiçik paketlərin içərisində nələr var, nələr. Bax, kiçik bir məbləğ ödəyərək siz soba, DVD, saç qurudan, saç ütüləyən fen, mikser, mətbəxtə istifadə etmək üçün şüşə qablar, bıçaq dəstləri. Ən böyük hədiyyələrdən isə siz qızıl üzük və qızıl sırğa əldə eləyə bilərsiniz. Daha çox Altum sifariş edib, daha da çox hədiyyə qazanmaq istəyirsinizsə, onda 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və Ağ Çiçəyim Gül Salonuna təşəkkür edirik ki, hər səhər bizim üçün təzə, tər, gözəl çiçəklər gətirirlər. Siz də xüsusi mərasimlərdə maşınların, məkanların bəzədilməsi üçün əgər belə çiçəklər sifariş etmək istəyirsinizsə, onda Gəncə şəhər Şeyx Bahaddin 35-də yerləşən Ağ Çiçəyim Gül Salonuna müraciət edə bilərsiniz. Yox, tənbəllik eləyir. Sizsə getmək istəmirsinizsə, onda bu nömrələrlə əlaqə saxlayın. 022-256-78-04, 055-155-16-00, 055-585-16-00 nömrələri ilə. Çox sağ olun uşaqlar. Qeyd etdiyimiz kimi artıq hər kəsin sevdiyi səfərdən danışacağıq ki, o səfəri maraqlı etmək üçün bizim yol yoldaşımız necə olmalıdır? Olur ki, biz nəinki saatla yol gedirik, hətta günlərlə getdiyimiz vaxt olur ki, səfərə, yəni orada bizə yaxşı yol yoldaşı lazım olur. Ancaq həmişə fikirləşirik ki, nə isə hər şeyi biz qarşı tərəfdən gözləyək. Ümumiyyətlə görək yaxşı yol yoldaşı necə olmalıdır və bizi necə tamamlamalıdır. Bunu bugün bizim qonaqlarımız deyəcək. Qonaqlarımız bizim bölgələrimizdən dəvət eləmişik, qonaqlarımızı bölgələrimizdən dəvət eləmişik, indi keçək onların təqdimatına. Hacı Hacıyev aktyor, Qazax Dövlət Dram Teatrının aktyoru. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmişsiniz. Çox sağ olun, mən də sizin hamınızı salamlayıram, bütün bizə baxan tamaşaçıları salamlayıram. Sabahınız bir daha xeyir olsun. Aydın Orucov aktyor, Qazax Dövlət Dram Teatrının aktyoru. Necəsiniz? Sabahınız xeyir, çox sağ olun, yaxşı yer. Hamınızı salamlayıram, hamınızın sabahınız xeyir olsun.
Çox sağ olun. Əzanə Qarayeva, Göranboy Şəhər Uşaq Yaradıcılıq Mərkəzinin rəssamlıq şöbəsinin müdiri. Sabahınız xeyir olsun. Sabahınız xeyir, mən də hər kəs salamlayıram. Çox sağ olun. Lamiyə Nuriyeva, onun tələbəsi, xanımımızın tələbəsi. Xoş gördük. Necəsən, Lamiyə? Yaxşıyam, sağ olun. Biraz uyğunlaşdın bizə artıq. Bəli. Artıq görürsən, burada elə özümüzdən danışacağıq, getdiyimiz səfərdən danışacağıq, bizi orada tamamlayan, yəqin ki, səfərə həmişə müəllimlə birgə gedirsən, görək o müəllim sənə necə yoldaşlıq eləyir, yoxsa elə tələbkar mı olur, yolda da elə müəllim olur səninlə. Bunların hamısını deyərsən, heç bir şeydən qorxmaq lazım deyil, birdən deyərsən ki, nəsə bir söz deyərəm, müəllim sonra məni qəbul etməz. Elə bir şey ola bilər? Gözləyirsən müəllimlə belə bir şey? Çox sağ ol. Və Rakif Məmmədov, Şəmkir Şəhər İdman Mərkəzinin idmançı müəllimi bugün tək gəlib. Buyurun. Sabahınız xeyir. Əvvəla bütün tamaşaçıları salamlayıram. Sağ olun ki, siz bizi verilişinizə dəvət edibsiniz. Siz sağ olun ki, bizim təklifimizi qəbul eləyib gəlmişsiniz, ancaq tək gəlmişsiniz. Bilsiniz niyə görə? Mən dəvət eləyəndə fikirləşdim ki, sizin birgə, hansısa bir səyahətə gedən yanınızda yoldaşınız olsun ki, elə bir-birinizə onlardan soruşaq. İndi oturub tərifləyəcəksiniz. Mən Şəmkirə üzümü tutub deyirəm ki, Şəmkirdə yaşayan, Rakifi tanıyan bütün dostlarına, tanışlarına, yoldaşlarına müraciət eləyirəm ki, İmkan ver sözümü deyim də, müraciət eləmirəmmi? Zəh vursunlar, Rakifin necə yol yoldaşı olduğunu desinlər. Elə burdan sizin necə yol yoldaşı olmağınız bəlli oldu ki, bugün Rakifi bura tək göndərmişsiniz. Belə şey olmazdı. Bax, yoldaşı yarı yolda qoymaq bu deməkdir. Necə gözəl bugün mövzumuza uyğun, elə heç belə ipucları var danışmağa. Hə, Rakif, tək gəlməli deyildin. Nə oldu? Səbəblər oldu. Dünən Gəncə şəhərində Səx Cəfərovun xatirəsinə həsr olunmuş turnir keçirildi. Orada mənim bir tələbəm birinci yerə çıxdı. O, bizi tələbəm digər səbəblərə görə əyağından zədə aldığına görə bugün gəlmədi. Hə, zədə aldığına görə bugün gələ bilmədi. Elə qalib olan idmançılarınızı təbrik edirik. Sağ olun. Allah şəfasını versin o zərb alan idmançınızın da. Ancaq yenə də qoy bir söz deyim də sizə. Yəqin ki, böyük bir kollektiviniz var. Səfərə getdiyiniz yarışlarda olursunuz. Bu demək deyil. Olsun ki, məsəl üçün Gəncəyəmi ya Azərbaycanın hansısa bölgəsinə gedirsiniz. Səfər-səfər də əvvəldən qeyd etdiyimiz kimi bunun fərqi yoxdur. Elə 10-15 dəqiqəyə də insan özünə bu səfərdə bir yoldaş dost tapa bilər. Bugün ancaq səni tək qoyublar. Bugün dedim də, səbəb o. Səbəb olur. Yəni, deyirəm ki, əvəz etməyə başqa adam yox idi mi? Əvəz etməyə tələbəm dedi, səhər gələcəm, ayağı ağrıdığına görə gələ bilməyib. Hə, əvəz də olmadı, da yaxşı. Əvəz də gecə oldu. Aha, yaxşı, keçək bizim aktyorlarımıza. Bu sizin ilk səfərinizdir, yoxsa birgə başqa səfərlərdə olmuşsunuz? Bu səfərimizdir. Bax, burada indi necə saatlıq yolu idi gəldiyiniz yol, Qazaxdan gəldiyə var idi? Bir saatdan çoxdur. Bəli. Aha, yəni qastrol səfərlərində olmamış olmazsınız? Təbii ki, olmuşuq qastrol səfərlərində. Azərbaycanın bütün rayonlarında demək olar ki, olmuşuq. Bakı şəhərində olmuşuq qastrol səfərlərində. Yaxşı, deyirəm, olduğunuz səfərləri hələ qoyaq kənara. Elə bugünkü yol yoldaşlığınızdan danışaq. Necə keçdi? Mənzil başda necə gəldiniz, çatdınız? Çox rahat. Açığı deyim ki, gələndə Hacı müəllimi gözlədik. Hacı müəllim biraz kənd boyu deyiləyim yaşayır orada. Gəldik, biz Akstafada dayandıq, bunu gözlədik, gəldi, rahat. Gözəl şəkildə gəldik, çatdıq. Çox mu gözlədiniz, yoxsa necə? Yox, haradasa bir 10-15 dəqiqə gözlədik, amma gəldi, sağ salamat gəldik, çatdı. Bax, bir nəfəri bu qədər gözləmək, sizin artıq bilirsiniz ki, canlı efirdir, gəlib çatmalısınız canlı efirə. Bəli. Yəni, fikirləşmədiniz, birdən məsəl üçün Hacı müəllim gecikər, siz efirə gecikə bilərsiniz. Yəni, bu vaxtda hansı hissləri keçirirsiniz? Yəni, heç əhval ruhiyyəniz dəyişmir? Təbii ki, dəyişir. Hər halda məsuliyyət hiss eləmək lazımdır. Hacı müəllim əgər gəlməsəydi, narahatçılıq baş verərdi. Özüm də həqiqə narahat olmağa başladım. Ona görə tez-tez zəng elədik. Hacı müəllim, həmişə gecikirsiniz, yoxsa necə? Yox, təəssüflər olsun ki, mən heç vaxt gecikməmişəm. Necə oldusa bu gün? Bu da təsadüf nəticəsindən. Təsadüf bəlkə sizin bəxtinizdən. Uzaq yol gəlirik. Mən bəxtimdən çox razıyam. Doğrudan. Bəli, çox-çox razıyam. Mənim hər gün belə maraqlı, gözəl qonaqlarım olur. Mən bəxtimdən niyə şikayətçi olmalıyam? Çox gözəl, çox gözəl. Şikayətli olmayın. Minnətdarıq. Amma gecikdikdə bağışlayacağız da bizi yəqin ki. Yox, bax, onda bağışlamazdım. Onda deyin, niyə bağışlamazdım? Həftə ərzində sizinlə əlaqə saxlayırıq. Bəli, saxlayırıq.
Yəni sizi xəbərdar eləmişik. Mən fikirləşirdim ki, yəni siz bir saat əvvəl yəni yetişə bilərsiniz verilişə. Gecikdiniz. Gecikən halda nə olur? Axı bizdən asılı. Artıq məsuliyyətsizlik olur. Axı bizdən asılı deyil bəzən. Niyə? Bax, niyə bizdən asılı olmayaraq biz gedəcəyimiz yerə gecikirik? Yol, maşın, maddiyyət, bax, hamısı bunlar gəlir, sonluqda gecikməyə səbəb olur. Ona hər şeyi başa düşdüm, bu maddiyyata başa düşmədim, ancaq bu artıq planlı şəkildə olan bir şey idi. Yol, nəqliyyat ola bilər. Məsəl üçün, indi yolda hansısa istifadə etdiyimiz nəqliyyat sına bilər, ya hansı bir texniki nasazlıq ola bilər. Bu səbəb ola bilər. Ancaq artıq evdən çıxıb gec gəlmək, o biraz məsuliyyətsizlik sayılmırmı? Bəli. Yəni, qarşı tərəfi, yoldaşınızı gözlətmək, artıq o yoldaşınızın çıxacağı səfərdə, biraz çıxacağı səfərə biraz ruhdan salır da o insanı. Nə bilim, siz elə deyirsiniz, mən elə başa düşmürəm. Ancaq belə götürəndə mənzil başa çox gözəl gəlib çatmışsınız. Çox rahat, çox rahat. Əla, Əzanə xanım, siz necə gəlib çatmışsınız? Rahat, çox rahat. Çox rahat, yəni yol yoldaşınızdan... Amma onu da qeyd edim ki... Bayaq musiqiçilərimiz dedi ki, mən yolda biraz yuxuluyuram hər səfərdə. Bugün nədənsə yuxulamadım, bir də ki, həmişə gecikirəm. Belə çıxır ki, mən çox pis yol yoldaşıyam. Belə çıxır. Yəni ki, artıq da avtomobilə əyləşdiniz, yatırsınız, hə? Çox vaxt təyyarədə yatıram. Aha. Yəni, yolda belə tələbələrimlə, şagirdlərimlə gedəndə çox vaxt yuxulamıram. Yəqin ki, o məsuliyyətdən irəli gəlir. Amma yəni, öz yaşıdlarımla gedəndə, ailəmizlə harasa gedəndə çox vaxt yuxuluyuram. Demək olar ki, həmişə yuxuluyuram. Nədir səbəb? Yəni ki, yol yoldaşınız sizi qani eləmir, yoxsa necə? Yəni, mən həmişə, yəni, insan həmişə istəyər ki, ən yaxın rəfiqəsindən, ən yaxın ailəsindən yol çıxsın da, yəni maraqlı söhbət yoldaşı olsun, həm maraqlı olsun. Yəni, mən bir neçə dəfə çıxmışam ən yaxın rəfiqəmlə. Bir misal çəkə bilərəm sizə. Bizim sərgimiz təşkil olmuşdu Novruz bayramında İstanbulda. Deməli, təyyarədə bilirsiniz ki, çox adam pəncərə kənarında oturmaq istəyirdi. Mən də biletdə pəncərə kənarı idi. Yanımda da ən yaxın rəfiqəm oturmuşdu. Yəni, ən çox söhbətimiz tutan insanı idi də. Bir də ki, ən sevdiyim müəllimim oturmuşdu. Buna baxmayaraq, mən yuxulamışdım təyyarədə. Yəni ki, demək olar ki, həmişə belə olur. Əla, qayıdacaq bu mövzuya. Rakib, sizin səfəriniz, yolunuz necə keçdi, belə deyək də? Yəni, tək gəlmişsiniz, yanınızda yoldaş yox idi. Xeyr, mən dostumla gəlmişəm. Dostum barədə gözləyir. Maşınla gəldi, yaxşı gəldi, şükür Allah. Şükür. Bax, ümumiyyətlə, bir səfərin yaxşı keçməsi istifadə etdiyimiz nəqliyyatdan mı asılıdır? Gedəcəyimiz hansısa işdən mi asılıdır ki, biz ora çox həvəslə gedirik? Yoxsa əhval ruhiyyəmizdən? Bunların hansı müsbət təsir göstərir bizim səfərimizə, yolumuza? Təbii ki, əhval ruhiyyə. İnsanın əhval ruhiyyəsi yaxşı olanda hər şey uğurlu olur. Çıxdığı yola, səfərə gedəndə insan gərək əhval ruhiyyəsi çox gözəl olsun ki, o işi də yaxşı alınsın. Ona görə ki, əhval ruhiyyə mən ilə başa düşürəm, yaxşı olmalıdır. Onda belə çıxır ki, sizin heç yol yoldaşına ehtiyacınız yoxdur. Yox, elə demədim, elə demək istəmirəm. Yol yoldaşı lazımdır, amma ki, baxır da indi hara gedirsən, məsələn, uzaq yol gedəndə, təbii ki, o yol yoldaşı elə olmalı ki, danışan olsun, gülən olsun, zarafatçıl olsun. Yoxsa belə, nə tər deyim, oturub da danışmır, mıstır belə dayanmasın, adam onda çox darıxa bilər, əlbəttə ki. Heç olmasa bir nəfər. Heç olmasa bir. Heç olmasa iki nəfər olsa və onun biri qara dinməz olmasın. Necə ki, mən qara dinməzəm. Bizə təklif eləndə ki, uşaqlar direktor. Həyatda yəni elə insansız hə? Biraz. Tam elə olmasa da biraz eləyəm. Və mən çalışdım ki, başqa aktyorlar yox. Məhz Aydın Orzovdan bir gələm bura ki, mən qara dinməz dayananda Aydın həm hər şey yola verə bilsin. Necə ki, indi yola verir. Deməli, Aydın müəllim həmişə sizi yola verir də, belə çıxır ki. Belə çıxır, yol yoldaşı olanda. Bu da yol yoldaşı. Hacı müəllimdən yol yoldaşı çıxmaz. Artıq deyir ki, o sizi yola verir. O danışmasa da, mən onu danışdırırım. Bax, o sizi yola verir. Fərqlidir. Yəni, fikrini biraz ifadə elədi. Ancaq mən bunu tərzində başa düşdüm. Bizim fasiləmiz var. Fasilədən sonra elə bu söhbət ətrafında davam eləyərik.
Çox sağ olun uşaqlar. Deməli fasilədən əvvəl Aydın müəllim, Hacı müəllim söylədi ki, hardasa həmişə sizlə səfərə çıxmaq istəyir. Bilir ki, siz onu yola verəcəksiniz. Ən azından yolu maraqlı edəcəksiniz. Danışa-danışa. Bax, birgə yəqin ki, səhnələriniz də olub da, hansı ki, rollarınız olub səhnədə. Bəli, tərəf müqavil olmuşuq. Çox gözəl. Olu səhnədə də çətin vəziyyətdən çıxartdığınız hallar olub, yoxsa necə? Yox, deyim ki, Hacı müəllim çox gözəl, sərbəst aktyordur. Yəni, ehtiyac olmur. Özünü çıxarda bilir. Aha. Mənə ehtiyac olmur. Amma ki, belə ki, tərəf müqavil olur. Deməli, danışan adam deyil, çox açıq deyim ki. Mən zarafatlar eləyirəm. Güldürürəm, zad edirəm. Ona görə məndən... Gülürmü heç olmasa Hacı müəllim? Hə, gülməyənə gülür. Aha, elə yola verir də, gülür, bitir. Yoxsa sizə qarışır da, yəni qoşulur da, belə deyək. Qoşulur, bəli. Qoşulur, hə? Orada da yəqin ki, aktyorluq istedadınızdan istifadə eləyirsiniz. Bəli. Yəni, çünki bilirik ki, səhnədə belə bizim aktyorlarımız o qədər çətin vəziyyətdən çıxış yolu tapırlar ki, yerindəcə heç tamaşaçılar onu hiss eləmirlər. Yaxşı, siz məsəl üçün bu aktyorluq istedadınızdan istifadə eləyə bilərsiniz. Olmasın heç Hacı müəllim, başqa bir insan olsun. Mən fikirləşirəm ki, siz həmin yol yoldaşını da öz təsiriniz altına sala bilərsiniz. Yəni ki, gözəl həm söhbətə çevirə bilərsiniz. Olub, bəli. Elə olub ki, deməli, biz qastroldan gələndə hətta yolda avtobusun yanacağı qutarıb. Mən ondan istifadə eləmişəm. Bizim orada polis, deməli, paltarı olub. Mən onu geyinib, hətta çıxıb yolda maşını saxlayıb yanacaq almışam. Aha, necə gözəl. Yəni, yanınızda paltarınız olduğuna görə siz paltardan istifadə edib yanacaq almışsınız. Super, belə yol yoldaşından kimin cəyərdi? Hacı müəllim, siz bu vəziyyətdə nə edərdiniz? Mən heç nə durub gözləyərdim. Nə edə bilərdim? Heç nə, ya yatacaqdınız? Yox, gözləyərim, yatmaq. Yox, yatmaq yox da, indi boşluqdur. Məsələn, avtomobil ya yanacaqmı, qurtarıb, ya sınıbmı. Hələ siz yaxşısınız, elə sərnişinlər olur ki, hətta pullarını geri alırlar, başqa bir nəqliyyatdan da istifadə edib çıxıb gedirlər. Yəni, o insanları ən azından indi sürücünü darda qoyub gedən hallar da olur. Əzanə xam, sizdə necədir bəs? Yaxşı yol yoldaşı necə olmalıdır? Yaxşı yol yoldaşı yəqin ki... Hər halda sizi kimi deyil. Söhbətçil olmalıdır, mən kimi olmamalıdır. Yəni, yaxşı ünsiyyətçil olmalıdır. Biraz dünya görüşdə olmalıdır ki, hər mövzuda söhbət aça bilsin, mövzu danışa bilsin. Yəni, gəlmişkən bugün efir paylaşdığım yoldaşlarımdan da məmunam belə desək. Görək, verişin sonunda da mən razı qalacam, yoxsa yox, çünki 2 saat müddətində mənə burada yol yoldaşlığı eləməlisiniz. Yəni, biri var, nə fərqi var, ya nəqliyyat getdi, belə götürəndə 2 saat az deyil. Bu 2 saat müddətində görək, necə olacaq, bunu artıq verişin sonunda deyəcəyik. Buyurun. Yəni, qarşı tərəfdən bütün insani, müsbət insani keyfiyyətlər həmin insanda olmalıdır da, belə deyirsiniz. Bəli, əlbəttə. Yəni, siz bunu qarşı tərəfdən gözləyirsiniz. Gözləyirəm. Bəs özünüzdən nə gözləyirsiniz siz? Özüm, yəni, yenə dediyim kimi, ümumiyyətcə, mən yuxuluyuram yol gedəndə. Yol yoldaşlığım dediyim kimi çox pisdir yəqin ki. Yəni, uzaq yol gedəndə də, belə yəndə, qısa məsafəli yol gedəndə də yenə də yuxuluyuram. Bir dəfə yenə təyyarədə Çinari xanım efirə çağırırdı, mən də Bakıda idim. Yenə bu səbəblə də, yəni ki, təyyarəni məcbur gələsi oldum. Orada, yəni, qısa məsafəli yolda da mən yuxuladım hətta. Yəni, 30 dəqiqəlik yolda mən yuxuladım. Yəni, özüm çalışırdım ki, hələ orada bir şey yoxlamaq istəyirdim. Dedilər, təyyarə yerə inən vaxtı insan qulaqları tutulur da. Dedilər, özür istəyirəm, sakı çeynəyəndə qulaq tutulmur. Mən onu yoxlamaq istəyirdim. Bir də oyandım ki, çatmışıq biz. Onu da ötürmüşsünüz. Onu da yoxlaya bilmədim. Nəinki yol yoldaşınızı da, yoldaşlığınızı bildirməyibsiniz. Hətta nəsə sınaqdan keçirəcəyiniz bir şey de itirmişsiniz. Belə deyək də, Lamiya, ümumiyyətlə müəlliminlə gedirsən hansısa səfərlərə? Bəli, biz getmişdik. Məktəbimizin 50 illik yubileyi əlaqədə Bakıya getmişdik. Çox maraqlı keçdi. Müəllimimiz, yəni, sərbəst, yəni, belə... Maraqlı nə oldu, bax, orada? Maraqlı yadda qalan nə oldu? Yəni, biz bugün burada hansı ki yolda getdiyimiz vaxtdan danışırıq? Maraqlı müəllim mənə öz tələbəlik illərindən danışdı. Əzanə xanım danışırdı. Bəs deyir, yatıram. Yəni, şagirdləri ilə gedəndə helə yatmırdı, çox qulam. Məsuliyyətdə olurum. Hə? Müəllim öz təbəlik illərindən danışdı, rəssamlarımızdan danışdı, onların yaradıcılıqlarından danışdı.
Ekskursiyaya getdi uşaqlarla bəli. Aha, gəzintilərdə oldunuz. Əla, bizim telefon bağlantımız var. Deyirəm qoşaq sonra. Belə çıxır ki, Əzənə xanım, siz özünüz elə yaxşı yol yoldaşı deyilsiniz. Çünki yatırsınız, bax görürsüz, yatmamısınız. Deməli bu tələbələrdən sizə çox şey keçir. Rəhbər kimi iştirak eləyəndə yolda, yəni ki, məsuliyyət olanda. Bəli. Yatmırsınız. Belə, yəni ki, sərbəst olanda yuxuluyorum. Rahat olanda artıq deyirsiniz ki, işimin gücümün adı nədir? İstirahət eləyim, sonra işim çox olacaq. Ola bilsin ki, getdim istirahət eləmədim. Eləməz düşəndən sonra işimin arxasınca getdim. Yaxşısı bu da əlimdə olan vaxtdan istifadə eləyim. Ancaq maraqlı bilsiniz nədir? Qoy telefon bağlantısını qoşaq sonra soruşacağım. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Siz necəsiz? Təşəkkür edirəm. Yaxşı olasınız. Görünür, görünür. Həmişə belə olasınız. Çox sağ olun. Xanım, yaxşı yol yoldaşı necə olmalıdır? Mənim ən sevdiyim mövzudur və ən yaralı yerimdir. Bilirsiniz ki, yol yoldaşı olmaq elə bir asan bir şey deyil. Bəlkə kimlərsiz üçün asan gəlir, amma asan bir şey deyil. Ümumiyyətcə götürək belə bir şeydən ki, əgər ev maşınlansa, öz şəxsi maşınlansa gedirsənsə, evdə ailə ilə birgə, uzaq yol çıxırsansa, məncə sürücünü yatmağa qoymamalısın. Sürücü əgər yol yoldaşı pasifdirsə, xanım kimi yatırsa, deməli, iraq olsun, bu hansısa bir qazaya gətirib çıxarda bilər. Artıq sükanı idarə eləyən bir insan sükan arxasında yatmağa başlayır, təbii ki, yorğunluqdan. Aha. Məncə o qədər söhbətçil, o qədər danışan insan olmalıdır ki, yəni o sürücünü yatmağa qoymamalıdır. Tək uzaq yoldan getmir söhbət. Adi küçə ilə gedirsən, hansısa bir məkana çatmaq üçün piyada gedirsən. Piyada yol yoldaşı da var, nəqliyyat vasitəsinə yol yoldaşı var. Məncə yol yoldaşı hər bir tərəfdən dəstək olmalıdır yanındakı bir insan üçün. Əsas da yolda, özünüz bilirsiniz, yol o qədər uzaq olanda insan gözünə qədər böyük görsənir ki, ilahi, mən bu yolu necə gedib çıxacağım, nə qədər olmasa da, onda biraz həyəcan hissi yaradır, amma məncə o qədər yaxşı söhbətçi bir insan olanda söhbət eləyirsən, baş o qədər qarışır ki, çatdığına düşmən olursan ki, biraz da yol olsaydı gedərdim. Yəni, məncə belə olmalıdır. Əsas da ki, sükan arxasında sükan idarə eləyən bir insanı yatmağa qoymamaq. Çünki bir dəfə bir tanışımda elə bir hadisənə rastlaşmışdıq. Sükan idarə eləyən bir insan atası yatırdı. O qədər söhbət eləmirdilər. Axırda mənə dedilər ki, başda biraz söhbət elə, bəlkə bu insan yatmayan. Gecədir, yol gedir insan və s. Qonaqlarınızı da salamlayıram. Düzdür, salamlamadım əvvəlcədən. Aktorlarımızı da salamlayıram. Düzdür, tanıyıram aktorları. Məni tanımasalardan bəzi yaradıcıları haqqında məlumatım var. Çox sağ olun xanım, təşəkkür edirəm. Bizim qonaqlarımız da, bax, tamaşaçımız da dedi ki, elə yol yoldaşı tək söhbət, həm söhbət olmalıyıq da. Yəni ki, elə yol yoldaşı çox danışan olmalıdır, yoxsa necə? Hacı müəllim. Çox danışan yox, maraqlı danışan. Çox danışmaq başqa, maraqlı danışmaq. Maraqlı danışıb həm söhbət olmaq lazımdır ki, yol darıxdırıcı olmasın. Təəssüf ki, mən elə deyiləm, yenə deyirəm. Amma ümumiyyətlə çalışmışam ki, həmişə mən tərəf müqabilim ne deyəyim, ya yol yoldaşı olan çox danışan yox, belə maraqlı danışan adamlar olsun məndə. Necə ki, sizin kimi. Bax, bizə icazə vermirsiniz danışmağa, darıxmağa qoymursunuz, bax belə. Hə, çox sağ olun, təşəkkür edirəm. Danışmırsınız, mən danışıram. Neyiniyim bəs? Yaxşı, bəs birdən hansısa bir uzaq səfərə getdiniz, Aydın müəllim getmədi sizinlə. Başqa bir işi çıxdı. Siz tək gedəsi oldunuz. Yox, tək gedəsi deyil, elə bir insanla gedəsi oldunuz ki, özünüz kimi. O yol sizin üçün necə olar? İki nəfər əyləşmişsiniz, ikiniz də danışmırsınız. Çox yorucu. O biraz sizə baxır, siz biraz ona baxırsınız. Yəqin ki, biraz yorucu olarsa da, amma indi özümüz danışmaqsa da, gözlərimiz danışar da, necə deyəli? Gözlər danışar, bir-birimizə baxar. Yəni gözlər də danışa bilər, hə? Danışır axı. Başa düşürəm, yox, danışır, ancaq bilsiniz niyə görə? Onsuz da elə yol gözlərimizlə baxırıq, uzanıb gedir. Ətrafımıza da baxanda, yanımıza da baxanda baxırıq ilə həm söhbətimizin də nəzərləri uzanıb gedir. Siz də hansısa bir məsuliyyətli iş arxasınca gedirsiniz. Biri var getdiyiniz işi kiminləsə paylaşasınız, bölüşəsiniz, artıq yüngüləşəsiniz. Biri də var ki, sursuz gedirsiniz, nə yol bitmir, elə siz özünüz bitirsiniz. Yorucu olar onda, çox yorucu olar, amma çalışıram ki, yenə deyirəm, yorucu olmamaq üçün elə adamla yola çıxım ki, bu heç olmasa mənə darıxmağa qoymasın, yol biraz qısalsın.
Aydın müəllim, bax, bütün yükü sizin üzərinizə atır Hacı müəllim. Olub mu ki, siz özünüz, məsələn, hansısa bir səfərə getmişsiniz və yol yoldaşınız ucbatından, yol yoldaşınız yaxşı olmayıb, yarı yolda dayanmısınız? Bəli. Olub belə şeylər? Hacı xan, bilirsiniz, bir Hacı müəllim danışdı. Çox danışmağın özü də adamı yorur yol yoldaşı olanda. Doğru ki, elə bir, deyim ki, lətifə kimi birini söyləyim. Bir o qədər danışırmış ki, bölümdəki jo artıq bezir bunu danışmağından, yol yoldaşıymışlar. Deməli, hər danışdıqsa da ki, əlini atırmış ki, bir əlini vur üstünə gəl, əlini üstünə gəl. Bu yorulur. Axırda əlini belə qor ki, mən yatıram, sən lazım olduqsa özün vurarsan belə. Yəni o çox danışmaq, çox bir sizin ətəri bezdirmək də olmaz da. Maraqlı söhbət eləmək lazımdır ki o yoldaşlığı çox maraqlansın. Nətər deyim, rahat gedəsən, bezməyəsən. Olur, yəni ki, biz siz niyə görə? Bəli. Bax, o hallarda da, yəni götürək də nəqliyyatda yerimizi dəyişdiyimiz vaxtlar da olur ki, yanımızda əyləşən insan ya çox danışacaq, dayanmayacaq, bəli, hətta çox danışmaqdan da əlavə sənə imkan vermir ki, ya sənin sahənə uyğun olmur, ya da sənə imkan vermir ki, heç olmasa sən söhbətə qatılasam. Bəli, ona görə o, deməli, yol yoldaşı olan adam, hərdəsa bir sözünü tutmalıdır da bir-birinə. Ona görə ki, bax, onunla adam qaçmalıdır ki, elə bir adamla rast olmasın ki, onun artıq yolda yorsun. Qaldı, mən özüm sürücüyəm. Bir xanım zəng eləmişdi. Düz deyir. O yanında olan adam gərək o qədər rahat səni qoymayaq ki, yatmağa. Uzaq yol olanda. Olub mənim də başıma gəlib ki, yanında oturan deməli danışmayıb. Açıq deyim sənə. Şoförlərdə, sürücülərdə belə bir şey var ki, deməli, sürürsən, amma beyin yatır. Göz açıqdır, amma beyin yatır. Hiss eləmirsən ki, onu. Bir də görürsən ki, artıq qəza vəziyyətlə yatıb çıxardırsan. Bəli, ona görə düz deyir xanım ki, böyründə ələşən sənişin danışsa daha yaxşı olar ki, sürücülər yatmasınlar. Bəs danışanda başınız qarışmır? Yox. Fikrin, deməli, yolda olur. Fikrin yolda olur, amma sadəcə onu eşidirsən. Onu eşidirsən, onu danışan. Arada bir cavab verirsən. Lazım olur, uzaq yol gedəndə, deməli, tum alırsan, tumlardan istifadə edir. Bizim altımdan alıb, aha, yemək olar, aha, baş qarışar. Yəni, gördün ki, yoldaşın yaxşı deyil, həm söhbət deyil, onda elə fikrini verirsən, tuma, tumunu yeyirsən, hə? Şəkidən də zəngimiz var, görək bizim tamaşaçımız necə fikrini bildirəcək. Alo, sabahınız xeyir olsun. Alo. Xoş gördük, Səhər xanım, necəsiniz? Xoş gördük, xoş günlərlə qarşılasın. Həmşəki kimi gözəlin, çox gözəlsiniz bugün. Çox sağ olun. Gözəl bir mövzuya toxunmuşsunuz. Mən yol gedərkən yaxşı yoldaşlıq, əlbəttə ki, yoldaşlığı yaxşı eləyəsən ki, yoldaşlar yolda sənlə qardaş ola. Belə bir misal da var ki, qardaşın necə adamdır, deyir, yoldaş olmamışam. Uzaq yol gedəndə yuxlamaq məsləhət deyili. Şirin söhbətlər, danışmaq, gülmək. Bir də görəsən ki, mənzilinə çatmışsan. Biz bir gün Şəkidən Bakıya gedirdik. Kupedə eləşmişdi bir neçə vər. İnan, o səhər açdıq da kupedə. Deyə, gülə. Axır orada provadnik gəldi ki, nə haraydı, bu gülüşlər nədir? Siz kimsiz, nəsizsiz, bu boyda gülüş qəqəri var burada. Da bunlardan çıxış yolunu biz tapmaq üçün özümüzdə biz aktyor adı vurduq ki, biz aktyoruq. Şək aktyorları Bakıya gedirik. İnandılar, gəldilər, bunlar da bizim söhbətimizə qarışdılar. Oturdular bizdə qarşı, deyə, gülə, bir xeyli söhbət apardılar. Yol yoldaşı gərək sirdaş olsun, qardaş olsun ki, yolda da, hər yerdə mənə istifadə eləməyi bacarasam. Heç vaxtı yoldaşı yolda qoymaq düzgün deyil. Düz gedəsən, deyə, gülə, mənzilinə çatasan. Çox sağ olun. Sizə uğurlar arzulayıram. Çox sağ olun Səhər xanım. Təşəkkür edirik zənginizə görə. Belə çıxdı ki, elə sizin fikriniz, bugünkü bizim qonaqlarımızın fikri tək onlara həm söhbət lazımdır. Yəni, heç biri demədi ki, yoldaş odur ki, insanı dar məqamda, darda qoymasın. Yəni, hansı keyfiyyətlər ümumiyyətlə bu yol yoldaşında olmalıdır. Çünki bir də görürsünüz ki, qısa bir müddətdə yolda elə bir insanla tanış oluruq ki, artıq bu möhkəm bir dostluğa çevrilir. Tanımadığımız bir insandır. Yəni, hər zaman o
olmur ki, biz harasa bir yerə bizim kollektiv üzvləri ilə gedək. Tək getdiyimiz hallarda olur. Bax, belə maraqlı hadisələr kimin başına gəlib? Ya hansısa bir iş dalınca getmişsiniz. Bugün biz işgüzar insanları, qonaqlarımızı dəvət etmişik ki, onlarda daha maraqlı hadisələr ola bilər bu səfərləri ilə bağlı. Heç kimin başına belə bir səfərdə maraqlı bir şey gəlməyib, hə? Belə şey. Gəlib, yəqin unutmuşsunuz, hə? Yəqin ki, gəlib. Adam birdən-birə yada sala bilmir. Yəqin gəlib. Yada düşsə... Sizə vaxt vermişdik ki, bunların hamısını yada sal. Niyə yazıb gətirməmişsiniz? Qeyd eləyərdiniz də bu maraqlı məqamları. Hansı keyfiyyətləri axtarırsınız siz, bax, yol yoldaşınızda? Yəni, belə deyək də, gəlin bu sizin ki, hansı ki, həmişə bir tərəfdən gözləyirsiniz. Yəni, niyə görə həmişə həmin insandan gözləməlisiniz ki? Özünüzdə hansı keyfiyyətlər olmalıdır ki, sizin həm söhbətiniz sizi tamamlasın? Hacı Məmsiz, heç vaxt danışmırsınız? Çox danışırıq, biz səhnədə danışırıq. Ona görə belə danışa bilmirik. Burada səhnədir. Bilirəm, bura səhnədir, amma səhnə, orada hazırlaşırıq. Tamaşalar oynayırıq, tamaşalarda hazırlaşırıq. Amma belə adam yadına heç nə sala bilmir ki, nə desin, nədən danışsın. Bax, yaxşı, gəlin belə deyək də. Buyurun. Aktyorsuz, burada bir kiçik səhnə canlandıra bilərsiniz yol yoldaşı o kimi. Bu anda. Yaxşı, pis. Məsələn deyirəm də, hə. Bu anda yəqin ki, elə bir şey alınmaz. Niyə? Bax, mən aktyor deyiləm. Mən canlandıra bilərəm. Yaxşı Buyur. Və pis. Nə var ki, biz siz niyə görə hər verilişdə belə... Rakif deyir, görəsən bu burada neyəcək? Özə sizinlə canlandıracam burada. Gəlin yanıma. Mikrofonu da götürün. Gəlin, kimdən danışacaqsınız? Hər halda mikrofonla danışmalısınız. Yol yoldaşıyıq, gedirik. Məsələn, siz yarışa gedirsiniz. Ümumiyyətlə, necə yol yoldaşı? Bax, sevərdiniz, yanınızda olsun. Buna heç ən azından biraz ipucu verin ki, mən rolumu ifa eləyə bilim. İndi görəcəksiniz, məndə hansı istedad var burada göstərəcəm. Gəl yanıma ki, qoy bizi geniş planda gözəl çəksinlər. Mən yol yoldaşı. Bax, yarışa gedirsiniz. Mən... Həyəcanlısınız, o stres var sizdə, rəqibinizi artıq tanıyırsınız, izləyirsiniz, bilirsiniz ki, qarşınızdakı rəqib sizi kimi güclüdür. Siz ona qalib gəlməlisiniz, vətənə uğurla qayıtmalısınız. Biraz stresiniz var. Bəli. Aha, bax, necə yol yoldaşı həmin vaxtı istəyərdiniz yanınızda olsun? Yol yoldaşı istəyərdim o vaxt yanımda olsun ki, o məni stresdən çıxarsın. Aha. Və yaxud deyib güləm olsun, yarışa getdiyim fikirlərimi dağıtsın. Aha. Çox gözəl, bir az ipucu verdiniz, indi bir az sonra biz burada kiçik bir səhnəcik quracıyıq. Yəni, belə deyirəm, siz aktyor deyilsiniz, mən aktrisa deyiləm. Sadəcə bizim real həyatımızda qarşılaşdığımız bir şeylər var. Mən fikirləşirəm ki, məni də dəvət edəcəklər sizin çalışdığınız o Qazax Dövlət Dram Teatrına ki, orada bir salı verib. İndi göstərəcəm, siz görəcəksiniz. Hüseynova bacısında bu da nələr var. Ancaq bizim telefon bağlantımıza deyirəm, tamaşaçını xəttə saxlamayaq. Biz xəttə qalsaq da olar, hə uşaqlar? Neyiniyək? Daha öz istedadımızı göstərməliyik. Fikriniz olsa gələrsiniz yaxşı yanıma. Alo, sabahınız xeyir olsun. Alo. Sabahınız xeyir. Necəsiniz? Xanım, sabahınız xeyir. Ay, sizin sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun, çox sağ olun. Siz yaxşısınızsa biz də yaxşıyıq. Siz zəhmət olmasa televizorun səsini biraz aşağı edin ki, biz sizi yaxşı eşidək. Mənim gözüm üstə elədim. Buyurun. Bilirsiniz nə demək istəyirəm sizin özü ilə bağlı. Buyurun. Yəni, həyatda yoldaş da ola bilərsən, sirdaş da ola bilərsən ailə ilə, amma... Nə qədər ki, necə başa salın deyim sizə? Olduğu kimi. Ailə, yəni qadın. Bəli. Kişini, öz həyat yoldaşın, bütün qoxu məqrəba yanında hörmətli tutarsa, yüksək tutarsa, o dərəcədə də kişi qadının hörmətli tutarsa, yəqin ki, burada həm sirdaşlıq olar, həm yoldaşlıq olar, həm də bütün sirdaşın sirrini ondan bölüşə bilərsən. Aha. Elə siz, mən belə anladım ki, deyirsiniz ki, elə ən yaxşı yol yoldaşı sizin həyat yoldaşınız ola bilər, hə? Bəli, yəni həyat yoldaşından da yaxın heç bir kəs insana ola bilməz. Hə, də necə ki, ömür gün yoldaşınızdır, yoldaşımızdır, belə deyək, hə, elə də yaxşı yol yoldaşı da ola bilər. Həm ömür yoldaşımızdır, həm ömür yoldaşımızdır, həm sirdaşımızdır. Bəli.
Bütün sirrini onunla bölüşürsən və bütün məsləhətini də onunla eləyə bilirsən. Gözəl, müəllim, bəs birdən elə bir vəziyyət yarana bilər ki, siz həyat yoldaşınızla deyil, başqa bir insanla yol getməli olarsınız. Bəs onda? Mən çalışaram ki, başqa qadınla yol getməyəm, elə ömrü öz yoldaşımla yol gedəm. Allah sizi xoşbəxt eləsin, həmişə də bir-birinizin əli əlinizdə olsun, ayrılmayın. Çox sağ olun, əla, bundan yaxşı daha nə olsun. Təşəkkür edirik zənginizə görə. Bizim fasiləmiz var, fasilədən sonra Rakif, heç oturma, elə səhnəciyimizi göstərərik. Ondan sonra bəlkə də bizim qonaqlarımıza da bir ipucu verdik, onlar da başlarına gələn bir maraqlı hadisələri, səfərlə bağlı maraqlı hadisələri danışarlar. Belə götürəndə mənim özümdə də səfərlə bağlı o qədər maraqlı hadisələr var ki, biz də səfərdə olmuşuq, çəkilişlərimiz olub. Yəni, bir ay müddətinə biz bir ilin verilişini çəkib gətirmişik. Hər gün deyəcəm hansı çətinliklərdən keçərək, ancaq yorğunluq olmadan bəlkə sizə də ipucu vermiş oldum. Çox qısa fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Əla, Raqif, gəl yanıma. Deməli, belə, biz burada kiçik bir yol əhvalatını canlandıracaq indi. Hansı ki, Raqif elə sənətinlə bağlı yarışa gedir. Biraz həyəcanlıdır, stresidir. Bölüşməyə, paylaşmağa bir nəfər axtarır ki, ən azından o öz işi haqqında paylaşsın, bölüşsün. Mən də indi gəlmişəm. Raqif artıq əyləşib yerində. Keç bu tərəfə. Salam, xoş gördük. Sağ olun. Yerimizi dəyişə bilərik. Mən pəncərənin qarşısında oturmaq istəyirəm. Hara gedirsiniz? Mən səfəriniz haradır? Bakıya. Tumu siz yeyirsiniz? Yeməyin də səsi başıma düşür. Başdı. Nə işlə məşğul olursunuz? Sərbəst günlər. Deyirəm axı, vurub əziblərik səni. Bəli. Qulağım nə günlədir? O qulaqla necə gəzirsən? Vay, vay, vay. Gəzirəm. Elə döyülürsən deyəsən bu yarışda sən. İdmancı döyər də, döyülər də. Ən çox döyülmüsən, yoxsa döyülmüsən? Gəl, yerimiz dəyişək, yoruldum, otura bilmirəm. Yeriniz narahat deyil sizə. Buyurun. Aha. Ən çox döyülmüşəm. Nə ətir vurmusunuz? Bu nə ətirdir? Ətirinizin iyisi, oy. Ay, sürücü! Mənim yerimi dəyişə bilərsiniz. Bu oğlanın vurduğu ətir bütün beynimə çıxdı. Götürə bilmirəm. Necə yəni, mən pul vermişəm. Yerimi dəyişin də, burada əyləşə bilmirəm ki mən. Yaxşı. Bu nə ətirdir vurmusunuz? Dolce Gabbana. Heç, belə, yaxşı istifadə eləməyəm. Hə, yarışda qalmışdınız, aha, heç uğurlarınız olub? Bəli. Rəqibiniz kimdir? Rəqibim, xarici ölkəyə də getmişəm, Azərbaycanda olan yarışlarda da olmuşum, respublika səviyyəsində olan yarışlarda. Evdən bilirlər indi ara gedirsən? Bəli. Ay, valla, sənin bu qulağın qırılıb gəlində səni necə qarşıladılar? Heç olmasa qalib gəlib gəlmişsin, yoxsa necə? Qalib gəlib. Qoxmusan idi, rəqibin səni orada bax, indi döyüşdə vuracaq, əzəcək, bir dən heç uğur qazanmadın. Getdin də, indi məsələn, döydülər, vətənə gəlsən, hamı səni gözləyir, Şəmkirdə deyirlər ki, Raqif gələcək, yəni ki, qalib olacaq. Sən də gəldin, udmamısan, belə də uğurun olmayıb. Necə olacaqsan? Necə? Hə.
Elə yəni bu hisslər necədir? Bu hisslər çox pisdir. Hə, çox pisdir, hə? Bəli. Mənim çantamı yuxarıdan verə bilərsən? Buyur. Ay bala, dedim çantanı ver, demədim başıma sal. Bu kim deyə gətir mənim yanımda əyləşdirmişsiniz? Bunun yol yoldaşlığına bax mənimlə. Gedir. Hə, yaxşı, siz elə. Bəs niyə tək gedirsiniz? Siz niyə tək yola salıblar? Tək gedirəm də. Orada gözləyəcəklər sizi. Bəli, orada gözləyirlər. A, deyirəm qürbət, gedəcəksiniz, düşəcəksiniz, heç kimi tanımırsınız. Yarışda tanışlarınız yox. Heç olmasa döyüləndə oradan bir qışqırsınlar ki, Raqib, Raqib. Orada oxumuşam. Hə. İdman Akademiyasında oxumuşam. İdman Akademiyasında. Oxumağa başqa yer tapmırdın? Niyə? Ümumiyyəcə, ailədə məşğul olan var, yoxsa necə? Xeyr. Yoxdur. Bəs necə oldu, bax? Bu idman növünü çox xoşlayırdım ona görə. İdman növünə gəlmişəm. Məqsəd. Məqsədin nə idi? Məqsədim o ki, Azərbaycan bayrağını xarici ölkələrdə qaldırmaq. Qaldırmısan mı? Bəli. Çox endirmisən, yoxsa çox qaldırmısan? Qaldırmısan, hə. Çox Azərbaycan bayrağı həmişə yüksəkdə olmalıdır. Bəli, həmişə yüksəkdə olmalıdır, onda qaldırmalısınız. Acaba belə baxıram, boyun puxun da yoxdur. Ayvalla, sən nə edin? Acaba hansı idman növünə məşğul olsan, unutdum, ey, dedin. Sərbəst külək. Hə, heç. Heç nə. Deyirəm, mən yerimi dəyişim, siz yaman çox danışırsınız. Buyurun. Əyləşin. Sağ olun. İndi gəlin belə götürək. Üzr istəyirəm, fikrinizi bildirərsiniz bir aktyor kimi. Mikrofonu götür, Raqib. Bayaq deyirdin ki, haradasa istəyərdim ki, yanınızda əyləşən bir həmsöhbətiniz haradasa sizin stresinizi çıxarsın. Yəni, istədiyinizi əldə edə bildiniz. Bə. Sizə necə... Necə... Necə təbəl stresi çıxardırdım bayaqdan. Yo, mən siz səni yerdən yerə vurdum, ey. Sizi demirəm, babşam. İndi yol yoldaşı odur ki, yaxşı yol yoldaşı. İndi hər an tapılmır, tək gedərsənsə, olur da qismət. Birdən elə insan var, yatır, elə insan var yolda, eləcə mənasız yerə danışır. Elə insan var, mənalı danışır. İndi necə oldu, mənasız danışdım yoxsa mənalı? Siz elə danışdınız ki, mən yarışa getmək istəmirəm. Aysa, bax, yəni belə də, həmin vaxtı siz nəyə dərdiniz? Məsələn, mən bax, bir dəfə demək, sizinlə əyləşmək istəmirəm. Mən həmin vaxtı sizdən yerimi dəyişib arxaya keçib oturardım. Özü arxaya, əvvələ yox, hə? Sizi görmüyüm. Yox, siz əvvələ getsəz məni görməzsiniz. Arxada görəcəksiniz. Özü siz gedən kimi, məsələn, mən o qədər yanımda əyləşənlə yenə danışacağım ki, onu da belə boğaza yığacağım. Bir də baxacağım ki, mən artıq avtobusda heç kimsə qalmayım. Hamı düşüb yerini dəyişib. Dəyişərdiniz bu halda. Bəli. Dəyişərdiniz də. Çox gözəl. Bax, burada nə var ki? Siz kiçik bir səhnəcək sizlə də qurum. Yox, istəmirsiniz. Amma mən nailiyyətinizi gördüm. Çox istəyərdim ki, sizi dəvət eləsinlər bizim teatrı. Və mən sizinlə tərəf müqabil olum. Gəlin burada olaq. Yox, burada. Bax, yol yoldaşıyıq. Yaxşı, belə götürək də. Gedirsiniz. Bir söz deyim, bax, qonaqlarımıza altım. Deyirəm, birinci mən sponsorumuzu təqdim edeyim, ondan sonra da açıqlama verəcəm sizə. Deməli, tamaşaçımız var, hə? Zəngimiz gəlib. Deyirəm, görün, necə maraqlı mövzu müzakirəyə qoymuşuqsa, zənglərimiz də dayanmır. Qonaqlarımızın çox da danışmamağına baxmayaraq, burada hələ maraqlı səhnəciklərimiz də olacaq, zənglərimiz dayanmır. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiz? Çox sağ olun, siz necəsiz? Əla, yüksək səviyyədə. Görünür. İnanın ki, hər gün verilişi sizin, gününüzü sizin verilişinizdən açanda o qədər pozitiv oluram ki, təşəkkür eləyirəm. Çox sağ olun. Sizə gözəl əhval-ruhiyyə verdiyiniz üçün. Çox sağ olun. Şəbnəm xanım, yaxşı yol yoldaşı necə olmalıdır? Məncə yol yoldaşı ilkin öncə olmaq üçün insan uzaq yolu, ümumiyyətcə yol getməyi sevən bir insan olmalıdır. Həm də ki, bəq söhbətlərinizə qulaq astım, telefon zənglərinizə qulaq astım. Məsəl üçün bunu bir deyən olmadı ki, yol yoldaşı gedəndə insan çalışmamalıdır ki, böyründəki əyləşən bir insanı, bir sərnişin olaraq onu əyləndirsin. Söhbət ondan getmir. İnsan yol gedirsə, özü darıxmaması üçün özü-özünü ilkin öncə əyləndirməlidir ki, vaxtı elə gəlsin, geçsin ki, o yolun uzaq olduğunu hiss eləməsin və yaxud da darıxdırıcı olduğunu hiss eləməsin. Məsələn, bax, siz özünüz nə eləyirsiniz? Məsəl üçün, yol getməyi çox sevirəm. Ümumiyyətcə, yoldan həzz alıram. Demək olar, əsəblərim sakitləşir. Və buna baxmayaraq, yolda çox aktiv oluram. Necə ki, həyatda yolda da çox aktiv oluram. Çalışıram, söhbət eləm. Söhbət tək eləmək deyil. Nədənsə müzakirə eləmək deyil. Məncə, o qədər maraqlı söhbət eləməlisən ki, tutaq ki, anekdotlar danışmalısan ki, insanın gözü səndə qalsın ki, görüm, indi nə deyəcək, indi maraqlı nə söyləyəcək. Yəni, insan hər halda gözləmək, əsas da sükə
çəkən arxasında yerləşən bir insan onu gözləməli və darıxdırmağa qoymamalıdır. Məncə belə olmalıdır yol yoldaşı. Həm də ki, biz onu da vurğulayan olmalıdır ki, yol yoldaşı da yoldur. Hər bir, heç kim heç kimsə sığortalanmayıb. Hər bir şey başımıza gələ bilər. Və yaxud da kimsə yol getdiyi yerdə halı pis ola bilər. Harasınıza zədələyəmi bilər. O da mənə deyir ki, mən tanımıram bu insanı. Bir iki kəlmə söhbət eləmişəm, deməli, mən ona can yandırmalıyım. Mən buna açıq desəm, pis baxıram. Yəni, yol yoldaşı gedirsə, hər halda bu yol uzaq yoldur. Yolda bir nəqliyyat vasitəsidir və sərnişinlərdir. Burada köməyə yaxın ki, sərnişinlər gələməlidir. Siz də yanında oturan bir insan. Məsəl üçün, halı pis olursa ona köməklik göstərmək lazımdır. Söhbət tək söhbətdən getmir. Hansısa bir çətinliyə düşərsə, hansısa bir məsləhət verərsə, məsləhət vermək, məsləhət almaq və s. və ilaxır. Bu qədər. Bir də sizin indi qurduğunuz səhnədiyiniz barədə danışmaq istəyərdim. Biraz fikrimi söyləmək istəyərdim. Çox gözəl aktyorluq qabiliyyətiniz var, doğrudan da. Çox sağ olun. Verilişi aparmaq tək aktyorluq deyil, danışıq qabiliyyəti olan bir insan olmalıdır, düzdür veriliş aparanda. Amma səhnə qurmaq, o bir aktyorluqdur, doğrudan alqışlayıram sizi. Amma deyərdim ki, çox kaprizli bir sərnişin rolunu oynadınız. Çox gözəl. Artıq mənim yanımda əyləşən həm söhbətimin mən fikrini aldım. Dedim, sadəcə bir az canlandıraq ki, doğrudan da bax bu halda, yəni mənim yanımda əyləşən, mən fikirləşirəm ki, belə sərnişin nəinki yerini dəyişə bilərdi. Çünki əgər bu qədər danışıramsa, bu qədər hər bir şeyə müdaxilə edirəmsə, deməli, mən kənardakı insanlara da müdaxilə edəcəm. Ona görə də həmin insan nəqliyyatı belə dəyişmək məcburiyyətində də qala bilər. Əlbəttə ki, elədir. Uzaq yol gedirsənsə, təbii ki, rahatçılığını da təmin etmək lazımdır. Tək ona getmir ki, yerim narahatdır ki, bir tərə gedim, çatım, onunla deyil axı. Yoldur, insan hər bir şey başına gələ bilər, halı pis ola bilər. Məncə, maraqsız bir yol yoldaşı olanda adama yolu da getmək istəmir. Ona görə deyirəm ki, insan gələ özü, özünün yolunu qısaltsın. Yəni, hər zaman qarşı tərəfdən, yəni ki, gözləməli deyilik. Ən azından biz özümüz də nəysə bir şey etməliyik də. Hər Şəbnə xanım, mən belə görürəm ki, siz çox pozitiv insansınız və istərdiniz ki, getdiyiniz yol sizin üçün həm yadda qalan olsun, həm də maraqlı. Əlbəttə ki, əlbəttə. Yaxşı, sizin bəs yanınızda əyləşən, belə deyək də, həmin adam yatır. Nə edərdiniz? Yatır, ya sizlə danışmır, yəni Əzanə xanım kimi deyir, mən hətta təyyarəyə əyləşəndə, yəni orada o 20 dəqiqə, 15 dəqiqə, saat yarım olsun müddəti bu xanım yatır. Mən açıq desəm, olub belə bir sərnişin, Bakıda təhsil alanda oxuyanda tez-tez qeydib gəlirdim, yol-yoldaşı, inansız çox vaxt elə olurdu ki, yanında elə sərnişin eləşirdi ki, hər zaman yatırdı, fərqi yox idi, kişi olsun, qadın olsun, şov olsun. Mən o qədər çalışırdım ki, o insana pozitiv enerji verəm ki, o insan mənlə söhbətsin. Çünki o yatırsa, mən də yata bilmirəmsə, o yol ilahə elə uzun gəlirdi ki, az qalırım, yolun yarısından düşəm ki, mən getmirəm. Amma çalışırdım, çox çalışmışam və demək olar ki, əl alınıb məndə. O qədər enerji vermişim, birində də bir yaşlı kişi deyir, ayıb ola, boy, bu nə idi? Sən nə qədər deyir, danışdın, söhbət elədin. Mən deyir, indi deyir, yata bilmirəm. Yəqin ki, həmin kişinin yuxusunu lap qaçırmısınız, hə? Bəli, bəli. Çox sağ olun, Şəbnəm xanım. Təşəkkür edirəm gözəl fikirlərinizə görə. Əla. Bax, bu demək deyilik, hər zaman, məsələn, biz yanımızdakı insana elə maraqsız olan söhbətlər eləyək də. Əvvəl onun sahəsi ilə maraqlana bilərik. Ən azından öz sahəmizi deyə bilərik. Hə, Hacı müəllim, ondan sonra artıq maraqlı söhbət gedə bilər. Yəni, siz hər zaman Aydın müəllimi yanınızda aparmağa ehtiyac yoxdur. Yəni, siz elə yolda özünüz üçün gözəl bir həm söhbət də tapa bilərsiniz. Çox kiçik bir, məsələ, özünüzü tanıtmaqla. Nə var ki, bir sərnişin gəlib sizin yanınıza, əyləşib, siz də qaraqabaq oturmuşsunuz. Mən də ürəyimdən keçirirəm ki, görəsən söhbətə necə başlayın, mən bu yolu necə gedəcəm? Yəni, qarşıda 2 saat yol var, 2 saatda da elə bir yerdə oturmuşam ki, danışmıyor. Məlim, saatınız neçədir? Buyurun, baxın. Eynəyim də evdə qalıb, gözüm görmür. Sizin də gözünüz görmür? Görür. Görür. Bəs nəyə demirsiniz saat neçədir? 11. 11-dir. Hara gedirsiniz? Avtobus hara gedir? Məsələn, mən dayanacaqda düşəcəm. Yəni, avtobus Bakıya gedir, ancaq mən Hacı Qabulda düşməliyəm. Mən Bakıya gedirəm. Hə, Bakıya gedirsiniz. Nə yaxşı? Bakıda yaşayırsınız, yoxsa? Yox. Nəsə tanış gəlirsiniz siz mənə?
Ola bilsin. Mən axtıyorum. Bəlkə səhnədə görmüşsünüz ya televizor. Hə, deyirəm axı. Tanış gəlirsiniz. Adətən bilsiniz niyə görə? Hə, çox tanış gəlirsiniz. Hansı teatrda işləyirsiniz? Üzr istəyirəm. Qazaq Dövlət Teatrında. Dram teatrında. Çox gözəl. Ümumiyyətlə mənfi rolları sevirsiniz yoxsa müsbət rolları? Mən mənfi adam oxşuyuram. Yox, indi belə götürəndə baxır da, yəni insan ola bilsin ki, indi siz mənə necə təsir bağışladınız, mən onu deməyim, bilsiniz niyə görə? Çünki elə siz bir saatı göstərməkdən mənə mənfi bir insan olduğunuzu göstərdiniz. Mən xanımam, saat soruşuram. Bəlkə indi, məsəl üçün, mənim gözüm zəifdir, yolda gedirəm, heç eynək taxmamışam. Bütün mənim kənarımda əyləşən insanlar artıq bildi ki, mənim gözüm zəifdir. Məsələn deyirəm, yəni artıq siz mənfi rol oynadınız belə götürəndə, mənim nəzərimdə siz mənfi kimi canlandınız. Gəlsək sizə bir şiir deyim, müsbət canlanır sizə. Hə, çox gözəl. Nə biliriz mən şiiri sevirəm? Sevirsiniz mi? Çox sevirəm. Biz siz necə? Bax, elə insanlar var ki, şiir oxumanı sevir, ancaq mən şiir dinləməyi daha çox sevirəm. Doğrudan. Doğrudan, buyurun. Mən, sən, dəniz, yenə ulaq üçümüz, əllərimi gizlədim saçının dalğasında, Baxaq göz işlədikcə uzanan sahillərə səssiz, səmirsiz. Haradasa füqlərə dirənəcək mavi dəniz. Mən, sən, dəniz. Yenə olaq üçümüz. Sahil qumlarına səhra, sənə Leyla, mənə məcnun deyək. Deyək, güləş. Sən, mən, dəniz. Yenə olaq üçümüz. Sən, Mən sevgimiz. Çox gözəl, özü də Hacı müəllim bayaqdan deyirdi ki, mən yəni ki, danışan deyiləm. Bax, görürsünüz, sizi danışdırmaq lazımdır. Sizi danışdırmaq lazımdır. Biraz maraqlanmaq lazımdır. Ondan sonra sizin işinizdə nə varsa bütün iç dünyanızı da tökə bilərsiniz. Bax, budur yol yoldaşlığı. Adicə, bax, görürsünüz, iki dəqiqə müddət ərzində... Yenə də çox gözəl oynadınız, yenə də mən sizi... Teatrda görmək istəyərdim. İnşallah. Özdə tərəf müqaviri kimi. İnşallah. Çox qısa fasiləmiz var. Fasilədən sonra bizimlə yenə də çox maraqlı olacaq. Heç bir yerə ayrılmayın. Mucho como se fue
Əlimizə bu cür gözəl fürsət düşüb. Bu fürsətdən istifadə eləmək lazımdır. Başlayanda yerində dayandın, mətləb ifa elədin, quru-quru oturub baxırdıq. Ancaq sonra nə elədin? Artıq sən bizi bu musiqiyə daxil etdin. Biz səninlə bərabər başladıq yaşamağa. Bizim səhnəmiz var. Qalır orada nə eləmək? Öz bacarığımızı nümayiş etdirmək. Supersiz. Həmişə olduğu kimi Allah sizdən razı qalsın gənclər. Çox sağ olun. Ürəyin dolub imkan vermək sözüm. Bir balaca sözüm var. Təzə xanım, bu günlərim kiçik təvəkkülün ad günü istəyirik qrupumuz adına onu təbrik eləyək ona. Kiçik təvəkkül kimdir? Bizim tanışımızdır. Hə, təbriklərinizə qoşuluruq. Yəni tanımadığıma görə dedim bəlkə sabahda bir təvəkkül gələcəkdi. Ancaq orada nəsə alqışlar, öpüşlər gəlir. Bilmirəm o niyə gəlir. Mən başa düşmədim. Yəni ki bizim, o ümumiyyətlə çox yaxın adamdır bizim üçün. Yəni bu gün ad günüdür. İstədik onu təbrik elə efir vasitəsilə. Bu da talihimiz fikri idi. Gələn talihdən mi idi bizim səsləyəcək yoxsa deyəcək? Xeyr, təzəxan. Bəs bu öpüşlər nə idi? Mən bu qədər onlar üçün burada əziyyət çəkirəm. Dəridən qabıqdan keçirəm. Dəri qabıqdan çıxarıram özümü. Ancaq mənə belə bir öpücüklər gəlmir efir vaxtı. Çox sağ olun. Bu hörməti burada qoymayacağam. Çox sağ olun uşaqlar, əla qoşulduq sizin təbriklərinizə. Belə deyək də, ümumiyyətlə, indi siz qastrollara gedirsiniz. Qastrollara da hər halda özünüzün kollektivinizlə birgə gedirsiniz. Kollektiv üzvlərində də olur ki, indi vəzifə baxımından hardasa sizdən belə deyək də, rejissor ola bilir. Yəni, orada da bu işə görə biraz rəsmi münasibətlər olur iş prosesində. Hələ ki, iş prosesindən danışıram. Bəs yola çıxdıqda necə? Bu rəsmi münasibətlər olmalıdır, yoxsa necə? Xoşbəxtlikdən bizim teatrda elə bir rəsmiyyətçilik yoxdur. Direktordur, baş rejissordur, ya rəssamdır. Biz necə, onlar deyilə. Rəsmiyyətçilik yoxdur. Onlar özünü rəhbər kimi aparmır heç vaxt. Amma işdə tamaşa oynayırıqsa da demək, hərə öz yerində olmalıdır. Rejissor öz göstərişini verməlidir. Direktor öz işini deməlidir, tövsiyələrini verməlidir belə. Aha, keyfiyyətli işin alınması üçün, yəni ki, yəni bu rəsmi münasibətlər işdə mütləq, mütləq olmalıdır. Mütləq, aha, iş işdir, dostluq dostluqdur, belə götürək. Bəli. Yaxşı, bəs səfərə gedirsiniz kollektiv bir şəkildə və orada həmin bu rəsmiyyəti görürsünüz. Bu səfər sizin üçün necə ola bilər?
təhvil verəcəyiniz iş uğurlu alınar, yoxsa yox? Yəqin ki, alınmaz. Yəqin ki, alınmaz rəsmiyyətçilik olan yerdə. Ona görə də bəlkə də bunu bilə-bilə rejissor da, direktor da, baş rəssam da rəsmiyyətçilikdən çox kənar olurlar yol zamanı. Amma iş başında iş işdir. Yenə də düşdük nəqliyyatdan, hər kəs də öz yerini, ampulasını alır. Almalı. Belə deyək. Bəli. Çox gözəl. Yenə zəngimiz var, ancaq mən istəyirəm ki, zəngimizi qoşmazdan əvvəl sponsorumuzu təqdim edəm. Çünki bugün kim aktiv iştirak etsə, onun üçün bir altum hədiyyə verəcəm. Həmin altumun içərisindən də böyük bir hədiyyə çıxacaq. O hədiyyəni götürüb gedəcəksiniz. İndi görək də, ancaq son vaxtlar səs vermə yolu ilə biz bunu edirik. Görək səsi kimə verəcəklər. Uşaqlar, hazırlıqlı olun. Bu da keçən dəfəki deyil. Elə özüm dedim, özüm də təsdiqlədim, görüm, dəqiqləşdirdim, görüm hədiyyəni kimə verəcəm. Sponsorumuz isə Altumdur. Bax, gördüyünüz bu kiçik paketlərdə olan tumları bütün iri marketlərdən əldə edə bilərsiniz. Altum artıq tək tumlarla kifayətlənməyib. Onun tərkibində qarğıdalı çubuqları və popkornlar var ki, onların hər birində uduşlar var. Uduşlar isə soba, elektrik çaydan, saç qurudan, saç ütüləyən fem, mikser, mətbəxtə istifadə etmək üçün şüşə qablar, bıçaq dəstləri, ən böyük hədiyyələrimiz isə qızıl üzük və qızıl sırğadır. Kiçik bir məbləğlə bütün bu hədiyyələri siz əldə edə bilərsiniz. Daha çox Altum sifariş etmək üçünsə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və Ağ Çiçəyin Gül Salonuna təşəkkür edirik ki, hər zaman təzə, tər, gözəl çiçəklər gətirirlər bizim üçün. Buna görə də Gəncə şəhər Şeyx Bahəddin 35-də yerləşən Ağ Çiçəyin Gül Salonuna təşəkkür edirik. Siz də xüsusi mərasimlərdə maşınların, məkanların bəzədilməsi üçün məhz Gəncə şəhər Şeyx Bahəddin 35-də yerləşən Ağ Çiçəyin Gül Salonuna müraciət edə bilərsiniz. Yox tənbəllik edirsiniz, getmək istəmirsinizsə, onda bu nömrələrlə əlaqə saxlamış olarsınız. 022-256-78-04, 055-155-16-00, 055-585-16-00. Ha, Ağdaşdan zəngimiz var. Alo, sabahınız xeyir olsun. Ay, bu qədər tamaşaçını xəttə saxlayanda kimin səbri çatar? Sizin səbriniz çatardı. Mən tamaşaçımızdan üzr istəyirəm. Təkrar yığın, yəni ki, sponsoru təqdim elədiyimə görə sizin zənginizi qaçırtdım, ancaq qaçırtmaq istəməzdim. Aha, bəs keyfiyyət. Mən sponsorumuzu təqdim etməzdən əvvəl söylədim ki, gördüyünüz iş necə? Hansı ki, o rəsmiyyət yolda da davam etsə, keyfiyyətli bir iş təhvil verə bilərsiniz, yoxsa yox? Aydın müəllim, buyurun, bayaq deyirdiniz ki, Hacı müəllim danışmır, artıq Hacı müəllim danışmağa başlayıb, siz susmağa başlayıb. Mən özüm belə sustum ki, qoy Hacı müəllim biraz danışdırın. Hacı müəllimi danışdırmağa bəli. İnsan lazım idi, o da mən. Bəli. Bak, görürsünüz, siz yaxşı yolu yoldaşa deyilsiniz. Sizə təşəkkür edirəm ki, Hacı müəllimi danışdıra bildiniz. Qaldı ki, iş işdən, keyfiyyətdən, bəli. Əgər haradasa, deməli, səmmiyyət, münasibət varsa, haradasa isti münasibət varsa, orada işin keyfiyyətindən adam. Bizim teatrda çox gözəl tamaşalarımız verilir. Çox gözəl aktyor, deməli, aktyorlarımız var yaradıcı heyətdə. Qaldı ki, o rəhbərliyə dediniz ki, o rəhbərlik də bizim özümüzün içimizdən gəlibdir oraya rəhbər. Bəli, Saqib müəllim İskəndarov bizim özümüzün, deməli, bizlə bərabər aktyor işləyib orada. O vəzifədən gəlib oraya, ona görə ki, ona görə də bilir. Artıq tam bilir ki, aktyorlara necə işləmək lazımdır, necə bu yaradıcı heyətlə işləmək lazımdır. Qaldı ki, keyfiyyətə, tamaşaların keyfiyyətinə hər bir aktyor çalışır ki, oynadığı rolların hamısını dolğun, gözəl tamaşaçıya çatdıra bilsin. Biz də çalışırıq ki, o rolların hamısını çox gözəl səviyyədə tamaşaçılarımıza çatdıraq. Yaşasın və yaşatsın. Bəli. Aha, çox gözəl. Bir az sonra Əzanə xanım burada yatacaq. Çünki mən buradan belə görürəm. Doğrudan yuxuluyurdu. Ha, bilirsiniz niyə görə? Deməli, Əzanə xanımı yuxuladan onun həm söhbəti imiş. Hə, Raqib? Orada heç olmasa ara sıra qoşul da xanımlarla danış. Sakit dayanmışsan. Sən danışdırmaqdan ötürü burada bir səhnəcik qurdum. Nə? Deyir, görəsən nə deyim? Sual verir, sual ümumi olur. Heç olmasa fikriniz bizə qoşulun, müdaxilə edin. Səfər zamanı ən maraqlı başına gələn nə olur? Ən maraqlı yolda maşınımız qırılıb. Gürcüstana gedəndə maşınımız qırılıb. Ən maraqlı o da, avtomobil qırılsınıb. Qırılıb, dəyişmişim, maşınımızı dəyişmişim. Opisi də yenə qırılıb, axırı bir tarih gezib çıxmışıq.
Mən fikirləşirdim ki, bugün sizin başınıza o qədər maraqlı bir şeylər gələ bilər ki, yəni siz dayanmayacaqsınız. Bu qədər qastrol səfərlərində olursunuz. Biz niyə görə? Bax, gündəlik işdə də, adi belə götürək də, doğrudan da elə bir hallar olur ki, yəni həmin tarix insanın yaddaşına yazılır. Yəni, hər zaman onu xatırlayırsa. Bilirsiniz, Tacir xanım, düzdür, qastrol səfərlərində çox olmuşuq. Aha. Amma elə deməli hadisələr var ki, onları efir vasitəsilə danışa bilmirik. Açıq deyim ki, o pərdə arxasında olan elə bir... Ən maraqlı məqamlarda elə pərdə arxasında olanlar da. Hə, onların bəzi şeyləri var ki, elə bir nüanslar var ki, onları danışmaq olmur. Açıq deyim ki, o yoldaşlıq arasında olan deməli hadisələr var ki, söhbətlər var ki, onları demək olmur. Amma deyim ki, açığı bu mövzu çox gözəl mövzudur, açığı. Yol yoldaşı. Hər bir insan deməli səfərə çıxır, hər bir insan yol gedir. Müxtəlif deməli olar ki, insanlarla ünsiyyət olursan, münasibət olursan. Deyim ki, bir zəngimizdən dedilər ki, yolda o dostluq da yarana bilər. Bəli, ailə də qurula bilər. Ailə də qurula bilər, bəli. Ailə də qurula bilər, dostluq da yarana bilər. Belə ola bilər. Mənim özümün gəlib ki, belə mən qatarla deməli Penza şəhərinə gedəndə Rasiyanı yolda bir deməli elə özüm yaşlı olardı bir nəfərlə tanış oldum və o tanışlığımız hələ də davam eləyir. Çox yaxşı isti münasibətlərimiz var. Həmin adam da Penza şəhərində deməli advokat işləyir, vəkildir orada. Aha. Yaxşı münasibətlərimiz var. Gələndə görüşürük. Mən ona zəng eləyirəm, o mənə zəng eləyir, belə. Olur ki, bax belə səfərlərdə deməli, özünə dost tapırsan, yoldaş tapırsan. Yəni, səmimi olmaq lazımdır. Hə, səmimi olmaq lazımdır. Yəni, birinci, ən azından yanında əyləşən, məsəl üçün, yol yoldaşlığı olduğun insanları biraz tanımaq lazımdır. Ən azından, yəni, bir tərəfdə buna cəhd göstərməlidir. Ki, hansı ki, maraqlı olması üçün də, biz siz niyə görə, həmin insanın haradasa bir xasiyyətini, xüsusiyyətini tutmaq lazımdır. Xasiyyətin xüsusiyyətini tutduqdan sonra, tanışlıq da belə deyək, hər şey tanışlıqdan başlayır. Bəli. Tanış olduqdan sonra artıq yəqin gözəl münasibətlər belə deyim də var ki, deyək ki, qardaşın deməli kimdir? Deyir, yoldaşı olmamışam. Yol yoldaşı olmamışam, bəli. Çətindir, yol yoldaşı olmaq da çətindir. Çox deməli, bilib az danışmaq da lazımdır. Açıq olur ki, yolda görürsən, çox danışırsan, həddindən artıq danışırsan, ona xoş gəlməyə bilər. Ola etirazını sənə bildirə bilər ki, siz çox danışırsınız. Artıq, indi bir yaxud siz səhnə göstərdiniz, olur elə şeylər ki, o başına gəlir adamın ki, görürsən ki, deməli, o bilmirəm, o deyək ki, indi siz o yerinizi dəyişsiniz, tez-tez belə elədiniz orada. Olur avtobusda gəlir ki, elə şeylər. Amma indi ola bilər ki, sizin qarşınızdakı o adam heç sizin o kaprizlərinizdə dözməsin və sizə artıq əsir etsin. Aha. Belə şeylər olur. Yaxşı, bəyə ən yaxşı yol yoldaşı qadınlar olur, yoxsa bəylər? Cavab verərsiniz, biraz fikirləşmək üçün sizə vaxt verirəm. Çünki bizim fasiləmiz var, fasilədən sonra bizim dəvət etdiyimiz qonaqlarımızın 5-i də bu suala cavab verəcək. 2 mən qarışıq, qoy olaq 6. Thank you.
Əla, çox sağ olun. Biraz əvvəl siz adımam kollektivinizi təriflədiniz. Doğrudan da elə səfərə getmək kollektivlə birgə daha maraqlı olur. Hardasa həmin səfərdə başınıza gələn maraqlı məqamları danışmadınız. Dediniz o pərdə arxası olur. Pərdə arxası olan şeyləri də yəni istəmədiniz açıqlamaq. Ancaq doğrudan da elə nələr olursa o pərdə arxasında çox maraqlı, çox yadda qalan olur. Bax belə götürək. O bir gün yox, üç gün yox, dörd gün yox, beş gün yox. Bizim kollektiv də mənə hardasa 30-35 gün çəkiblər. Çünki biri var, biz bölgələri gəzirdik, kulinar verilişini çəkirdik. Hər gündə necə gedirdik? Bir bölgədə qalırdıq və bölgənin ətrafında gəzirdik. Ətrafında gəzmək üçün, məsələn, gedirdik, haradasa 2-3 saat hazırlıq gedirdi, hazırlıq prosesində dayanırdı, günün altında insan səbirsiz olurdu. Səhər saat 7-də səhər yeməyimizi yeyirdik, sonra kollektiv şəkildə gedirdik. Haradasa 2 saatlıq yolumuz ola bilərdi. Gecə saat neçədə gəlirdiksə artıq o bilinmirdi. Və həmin yorğun halda çəkiliş bitirdi, səhər yenidən, yəni 30 gün müddətinə təkrar gedirdik. Yəni insanda hardasa biraz səbirsiz olur, yorulur, biri var ki, özü də bir ilin verilişini hər gün çəkəsəm. Nəysə, sözüm onda deyil, bir gün getmişik Tovuza, buradan salamlayıram, yəqin ki, bizim ümumiyyətlə bölgələrdən tamaşaçılarımız çoxdur, izləyirlər. Çatan kimi dedilər ki, aha, gəlin, gəlin, baxdım ki, xəngəl pişirməliyik, bilirsiniz də, Tovuzun xəngəli adlandı. Nəysə, qurutlu xəngəl pişirirlər, hər şey hazırdır, masa budan açılıb hər tərəfi, qəşəng də gəlin, oturun, yeyin. Deyirəm, üzr istəyirəm, biz yeməyə gəlməmişik axı, biz veriliş çəkməyə gəlmişik. Nəysə, uşaqlar da indi acdılar, bizim operatorlarımız, gəlin deyən kimi masaya hücum. Getdilər, dedim, gedin, əyləşin, yiyin. Xanımlar deyir, gəlin, siz də yiyin. Deyirəm, valla, mən xəmir xörəyi yemirəm, istəmirəm. Əsəbiyəm axı, necə deyim, stolun kənarından bunları qaldırım. Nəysə, operatorlarımız getdilər, əyləşdilər. Rejissor mənim yanımda deyanda getmədi. Yəni, artıq mənim əsəbimi görürdü. Çünki biz ondan sonra verilişi çəkməliydik. Nəysə, gedib yedilər. Yeyəndən sonra dedim, indi bilirsiniz nə var? Yenidən su qaynamalıdır. Yenidən biz veriliş çəkməliyik. Deməli, o kollektivin üzvləri düşüblər bütün kəndin canına. Kət toyuğu axtarıb tapıb gətirənə baxın. Un axtarıb tapıb gətirənə baxın. Evdə hər şey var idi. Ev yəsinə dedim, siz heç bir şey verməyəcəksiniz. Siz artıq hazırladığınızı hazırlamışsınız. Xəngəli kim yeyib, indi onlar sinirəcəklər. Bir saat müddətində o kəndin canına düşdülər. Soğandan tutmuş, bütün ununa qədər tapıb gətiriblər. İndi xanımlar, biraz da səbirsiz düzdür, indi mən səsimi çıxarmıram, sadəcə gülə-gülə, indi görürsünüz də, onu mən daxilimə salsam da, ancaq xaricdən bir özə verir, axı qırmızıram, qızarmışam, yəni saçlar hamısı biz-biz dayanıb. Nəysə, xəngəli indi hazırlayırıq, operatorun biri orada dayanıb, baxıram ki, kameranın şüşəsini çıxarmayıb. İndi bilirsiniz ya, biraz həyəcandı, biraz indi baxın, neçə saat vaxtımız gedib, baxıram görüm bu neyinir, çəkir, mən də danışıram. Deyirəm çək, baxır görür, mən yoxam. Unudub, xəngəl bunu elə tutub ki, kameranın qarşısını şüşəsini çıxarmayıb da. Yəni, bizim bax, yadda qalan oldu. Sonunda, yəni buna dedilər ki, rejissor gəldi ki, ay bala, o şüşəni çıxar ki, sən o qızı görəsən. Bax, həmin veriliş çəkildi, gəlindi, biz onu, məsəl üçün, efirdə getdi. Ancaq efir arxası bu qədər yaşanan bir şey. Artıq bu qalır yadda, həmin verilişdən heç bir şey danışmadıq, etmədik. Yəni, kollektiv o qədər müsbət təsir göstərirdi ki, bizim adi gələndə təhvil verəndə dedik ki, 2-3 verilişimiz istədiyimiz kimi alınmayıb. Yəni ki, oraların mənzərəsini gəzməmişik, görməmişik, əlavə nə bilim nələr çəkməmişik, yəni qonşular dəvət edirdi, qonşularda olurduq, tək kifayətlənmirdik getdiyimiz yerdən. Bizim o haradasa quru dediyimiz verilişlər ən maraqlı alınan verilişlərimizdən oldu. Niyə başınızda səfərdə belə bir şeylər gəlmir? Niyə gəlməyib sizin? Bəlkə də gəlib, sözünüzə qüvvət. Bakı səfərində bizim teatrın baş rəssamı Sayətlə mənim başıma qəribə bir hadisə gəlib. Daha doğrusu mən. Bizi salıblar bir otaqda yerim. Aha. Kimiz də mən nə qədər qara dinməz danışmayan adam, amma Sayət məndən bir o qədər az danışandı. İndi axşam gəlmişik, tamaşa qurtarıb. Yiyilib, qutarıb, hər şey dincəlməliyik, yatmaq istəyirik. Və birdən-birə gördüm ki, nə bu dayanışırım, nə mən danışıram, nə eləyək, nə eləyək, öz-özümdə danışıram. Birdən qalxdım ki, Sayat, şıx da kesilib, hay işlirəm. Dedim, Sayat, mənim qəribə bir şakərim var, o olmasa mən yata bilməyəcəm. Nə də, nə olub? Dedim, bilirsən, yatmazdan əvvəl ya mən kimi, ya da kimsə məni. Yəni, burada da sən, mən. Ya mən səni, ya da sən məni möhkəm döyməlisən. Aha. Nə danışırsan? Dedim, hə, da elədir. Əkir. Dedim, bu da yox. Qalxıb döymürsən, mən onda mən gəlirəm sənə. Ahəstəcə qalxdım yerdən. Yaxınlaşdım, birdən gördüm, qaranlıq da otaq. Tak, taraq, tak. Pəncərə açıldı.
Mən ışığı yandırana qədər Sayad artıq gördüm. Bu tərəfdən koridordan çıxıb gəlir. Hey Sayad, sən neyin adı, nə var? Demək, iki otağın bir şeyi var. Koridor, nə deyir? Çıxışı. Şəbən. Aha. Bu atlıb ona oradan o birisi otaqdan bəri gəlib ki, ay uşaqlar, qalxın bu məni dəli eləyib və yəmən döyə çevirdirəcək. Bax, belə bir qərib hadisə başımıza gəlmiş. Çox gözəl. Aydın məhəm, sizin başınıza belə bir şeylər gəlir. Əzanə xanım, gəl Əzanə xanım fikirləşir. Oyanın. Bizdə olubdu. Rəhbərlikdən danışdınız. Rəhbərliklə olunan səfərlər, yəni maraqlı keçmək üçün gərək rəhbərliyin səmimiyyətindən asılıdır. Yəni bayaq müəllimə də qeyd elədiyi kimi bizdə hər yay demək olar ki, məktəbimiz ekskursiya təşkil eləyir. Müəllim rəhbərləri bu ekskursiyada deməli iştirak eləyirlər. Biz bir dəfə Qəbələyə getmişdik. Qaydanda yəni sürücümüz də demək olar hamı pozitiv insanlar idi. Biz avtobusda, yəni böyük avtobus idi, amma az müəllim kollektivi getmişdik də. Qaydanda hamının əhval-ruhiyyəsi çox yaxşı idi. Hamı durdu oynamağa. Biz oynayırıq, deməli avtobusda gedir. Avtobus gedir-gedir hamı oynayır. Kənardan keçən maşınlardan hamı əl çalır, avtobus dayanır, siqnallayır. Yəni ki, o hadisə mənim yadımda yaxşı qalmışdı. Yenə müəllimlər dedik kimi, bu da kollektiv rəhbərinin, yəni ki, səmimiyyətindən səmiyyətinə görə olmuşdu, yəni bu pozitiv səfər. Bəli, yoldaşlıqdan da çox şey aslında ola bilsin ki, bax biz həmişə bir yerdə işləyirik, ancaq işdə onu başqa cür tanıyırıq. Artıq səfərə gedəndə biz onu özümüzə uyğunlaşdırmalıyıq. Doğrudan elə insan var ki, özünü olduğu kimi aparmır. Yəni sadəcə necə görmüşüksə çalışır ki, o cür aparsın. Bax, kollektiv elə bir şeydir ki, orada bir nəfər seçilməlidir. Həmin bir nəfər də ümumi kollektivin nəbzini tutmalıdır. Onda bizim biz getdiyimiz, əmin ki, uzaq yol var, o da maraqlı keçəcək. Yəni ki, həmişə də yadda qalan xatirə bir olacaqdır ki, hər zaman oturanda artıq bizim də səfərimizdən səhv eləmirəmsə, ötən fəsil idi, iki fəsil keçir. Ancaq yenə də biz həmin səfərdən danışırıq. Bir yerə düşən kimi, orada indi mən bir xatirəmiz danışım, o qədər bizim xatirələrimiz olub, yəni getdiyimiz evlərdə başımıza gələn, yolda başımıza gələn, bizim də maşınımız suda batmışdı, çıxara bilmirdik. Yəni sürücü dedi ki, gəlin buradan keçməyə, keç, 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 o qədər adam, yəni ki, ona dedi ki, keçəcəyik, keçəcəyik, keçəcəyik. Maşın batdı, qaldı suda. Suda qalandan sonra hamımız maşını itələyirik, iki mən qarışıq. Bir də gördük ki, Xaçmazdan bir aparıcı var idi, qoy adını da dedim, əvəz, maşında əyləşib, düşmür maşından. Hamı indi hay küy bu sudan çıxarmalıyıq. Bir dayaz gedən çaydı, yəni o çayı keçib biz getməliydik verilişimizi çəkməyə. Qapını açdım, özə çəkiliş gedə-gedə də indi bunu efir arxası, yəni biz verdik də. Deyirəm, əvəz, niyə görə gəlib maşını itələmirsən? Biz bu da hamımızı itəliyirik. Bunu düşürdük o çayın içərisinə. İndi dağda baxmayın, yay fəsil olsa biraz soyuq olur. Bizlə bərabər maşını itələdi. Ancaq yadda qalan nə oldu? Bizim onu zorla maşından çıxarıb o maşını, yəni ki, çıxarmağımız sudan. Belə şeylər, Raif, olmuyub də. Yəni bir dəfə maşın qırılıb, yəni sən də gedəndə həmişə... Səndə də pərdə arxası olub elə. Ümumiyyətcə fikir verirsiniz, həyatda aktiv olan insanlar yolda biraz passiv olurlar, yəni sakit olurlar. Yəni, həm söhbət olmurlar. Yəni, o qədər. Mən mətbəximizə keçim. Mən bugün meyvə salatı hazırlamalıyam. Deyəsən də sonuncu bizim fasiləmizdir, hə? Vaxt necə gedib hiss eləməmişəm, ancaq bunu mütləq hazırlamalıyam. Çünki bizə, Əzanə xanım, fikrinizi unutmayın. Yəni, fikrinizi tamamlayarsınız. Sadəcə deyirəm, vaxt itirməyim, keçim. Mən də orada salatımızı, meyvə salatımızı hazırlayım. Hər gün nəinki maraqlı mövzuları müzakirəyə qoyuruq bizim gözəl dəvət etdiyimiz qonaqlarımızla birgə. Hətta gözəl bir resept də bizim tamaşaçılarımıza veririk ki, onlar verilişdən sonra hazırlasınlar. Ya tezdən durub özləri üçün hazırlasınlar, yesinlər. Bax, görürsünüz bizim verilişdə hər bir şey var. Da nə lazımdır? Ondan sonra günümüzü, əhval-ruhiyyəmizi heç kim də dəyişə də bilmir. Necə bax başlamışıq, elə də gedirik. Elə xoş əhval-ruhiyyə ilə də gedirik. Xoş əhval-ruhiyyəni istəyirik ki, bizim tamaşaçılarımız da elə davam etsinlər ki, yəni nə qədər çətin iş olursa olsun, yəni onu böyütməyək. Yəni, onu kiçildək. Kiçildək və həllini tapaq. Burada nə var ki, yol yoldaşın, həm söhbətin yaxşı deyilsə, çalış sən yaxşı olasan. Həmişə, məsəl üçün, bir tərəfdən nə isə gözləyiriksə, orada heç bir gözəl bir nəticə yəqin ki, əldə edə bilməyəcək. Bu qarşılıqlı olmalıdır. Ən azından sən biraz çalış. Gördün ki, heç bir şey əldə edə bilmirsən, onda yerini dəyiş. Gördün, heç bir şey alınmır, onda ümumi nəqliyyatı dəyiş.
İnsan həyata bir dəfə gəlir. Gör səni harda kim qane eləyirsə, ged onun yanına. Hə, ged onun yanına. Yolda deyən bir avtomobil də saxla, bu cür dayanırlar elə bir. Əyləş, belə. Mən bu tərəfə gedirəm. İstiqamətdən aslı deyil. Hə? Nə deyim valla, mən heç vaxt mənim yol yoldaşlarım pis olmuş deyə. Yəni, o məcburiyyat qarşısında qalmadığıma görə, başqa bir nəqliyyatdan istifadə edə bilmədiyimə görə, ona görə bilmirəm. Acı maraqlıdır. Mən ümumiyyətlə həmişə maraqlı şeyləri xoş deyirəm. Yəni ki, elə bir məqam yaransa, baxmaram ki, bu yoldan birdən saatlarla avtomobil keçər, keçməz, insana rahatçılıq olsun. Edərsən, gedirsən yarışa. Gördün ki, məni kimi bir sərnişim var. Niyə görə beynini yormalısan? Mən əvvəla yer olarsa götürərəm. Nə götürürsən? Sənin avtomobil nəqliyyatdan düşürmüşük. Sənin özünü düşürmüşük, xəbərin yoxdur. Yerinizi düşürmüşük. Xanımla. Necə dediniz, başa düşmədim. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz verilişimizə. Sağ olun. Taç şodayıq. Verilişimiz bizim səyahətdə yol yoldaşımızdır. Ki, yol yoldaşında hansı keyfiyyətlər olmalıdır? Yol yoldaşımızda bütün insani keyfiyyətlər olmalıdır ki, biz onda axtardığımızı tapaq. Yol yoldaşı çoxdur. Yaxşı, qadınlardan yaxşı yol yoldaşı olur, yoxsa bəylərdən həm söhbət kimi? Baxır, bəylərdən çox vaxtı olur. Çox vaxt qadınlardan da o qədər də olmur. Ən çox mən yol yoldaşlığı bəylərdən eləmişəm, kişilər. Hə, siz bəylərə üstünlük verirsiniz, hə? Düz deyirsiniz də, biraz bundan əvvəlki səhnədən sonra siz xanımlarla heç həm söhbət olmazsınız. Buyurun, Hacı müəllim, nəsə demək istəyirdiniz? Heç bir şey. Yəni, və mənə işarə eləyirdiniz, nə üçün işarə eləyirdiniz? Demək istəyirdim ki, yəni dediniz ki, yol yoldaşı qadın olsa... Bəli, hə, nə bəs deyirəm, nəsə demək istəyirsiniz, deyirsiniz, yox. Mənə də işarə eləyirsiniz. Tam səmimi, amma niyəsini soruşmayacaqsınız ki? Yəqin ki, soruşmayacaq. Bax, yox, ona artıq, yəni söz verə bilmərəm. Deyin siz, yaxşı, mən demədim ki, soruşacaq. Deyirəm, mən istərdim qadınlar olsun. Niyə? Valla istər istəməz ağzımdan çıxdı. Bax, inandırım sizi, gedirdim meyvə gətirməyə, ağzımdan çıxdı ki, niyə? Niyə? Qadın böyük varlıqdır ona görə, mənim üçün. Ona görə istərdim ki, yol yoldaşım qadınlar olsun. Mən hiss elədim. Bilirsiniz niyə görə? Verişin əvvəldə Aydın müəllim dedi ki, Hacı müəllim məni lap təngə gətirib. Yəni, elə ifadə etməsəz də, yəni sizin baxışlarınızdan, yol yoldaşlığından belə çıxdı. Lap məni təngə gətirib, yol gedirik, danışmır. Danışdırıram, dillənmir. Ancaq mən nə etdim? Qadın böyük qüvvədə. Yalnızda durdum, siz hətta şeir dediniz. Bəli. Bəli. Yəni, təsdiqləməyin, Aydın müəllim, siz öz fikirlərinizi söyləyin belə götürəndə. Deyəsən, artıq yer dəyişmə oldu, ha? Aydın müəllim, keçir sizi təsdiqləməyə. Əvvəllər siz təsdiqləyərdiniz. İndi yolda gedəndə dəyişərsiniz rolunuzu. İnşallah. Yerinizi belə deyək də, rol deyəndə. Doğrudan da indi belə bir şey var ki, o qadın da, kişi də var yerləri ki, yoldaşlıqda, səfərə çıxanda, amma kişinin də ayrı yeri var ki, çöndə bir yerdə dayanıb bir çörək yeməyəndə bir ona yoldaşlıq edirsən ha. Bir içki məclisində nəsə bir indi belə variantlar da var. Aha. Amma qadınla yəni bir o qədər sərbəst ola bilmirsən. Səfərə çıxanda. Mən deyim ki belədir. İndi deyən mənəm ki o istirahət zonalarında zaten amma ki belə deyək ki Bakıya gedirsən, Gürcüstana gedirsən bir o qədər də sərbəst olmursan. Kişi ilə daha yaxşı, rahat olursan. Təbii ki, sənə uyğun olan adamdan, ki, sənin onunla sözün tutur, eyni fikirdəsiz, yəni eyni xasiyyətdəsiz, belə adamlarla. Yoxsa... Aa, deməli, siz mütləq o insanla həm söhbət ola bilərsiniz ki, yoldaşlığınız o insanla bəli, tutar ki, bəli. Yəni siz xasiyyətdə olsun, siz xarakterdə olsun, bəli, belə deyək də, bəli. Sizin dediyinizi həmişə təsdiqləsin. Bəli. Qadınlarda həmişə elə olmur axı. Hə, da, bay, qadının o kaprizləri var da, ona görə ki, çətindir qadınla yoldaşlıq eləmək. Biraz çox çətindir. Mən fikirləşirəm ki, Əzənə xanım, necə düşünürsünüz? Qadınla yoldaşlıq eləmək ümumiyyətlə çətindir? Xeyr, yoldaşlıq eləmək çətin deyil. Aha. Bir də fikir verirsiniz, çox vaxt kişilər üstünlük verir ki, yəni yol gedəndə yanında xanım otursun, yanım, xanım əyləşsin yanında. Aha.
Bizdə yəni papam da çox vaxt yəni sükan arxasında olur. O da həmişə bir yerə uzaq səfərə çıxanda, uzaq yol gedəndə deyir ki, mamam getsin ondan. Bu məncə ona görədir ki, çox vaxt yəni yol polisləri görəndə ki, xanım əyləşib. Yəni çox incitmirlər məncə ona görədir. Yəni, həm söhbət olmaq üçün də məncə yaxşıdır, amma ən çox da məncə qadına hörmət. Polislər çox incitmir yolda məncə xanım olanda maşında. Bu halda da kişilər özlərini fikirləşirlər. Bax görürsün. Qadınlar, qadınlar. Ana oluruq, uşaq böyüdürük. Tərbiyəyə gələndə, uşağın tərbiyəsi yüksək səviyyədə olanda deyirlər ki, ata hökümlü olub evdə. Deməzsizmi? Atanın baxışından oturub durublar. Elə ki uşaq biraz ərkəsöyün olur, deyirlər ki, ana imkan yaradıb ki, bu belə ərkəsöyün olub. Sonra da deyirlər ki, uşaq sən tərəfə çəkib. Qardaşına oxşuyur. Yaxşı olan kimi də lap özümün gəncliyimə oxşuyur. Özüm kimi də. Mən də gənclikdə belə olardım. Bu qadınlar nə qədər bu kişiləri çəkməlidirlər. Qadınlar, qadınlar. Bəli, buyurun, qatılın. Bəlkə səhvim var, yəni düzəliş eləyə bilərsiniz. Yox, düzdür. Tam razıyıq. Razısınız, hə? Verilişin sonuna yaxınlaşırıq, sonuna yaxınlaşanda hər kəs mənimlə razılaşır deyəsən. İndi məni yola verməyə başlayırlar. Bu da mənim qonaqlarımın bugünkü yol yoldaşlığı. Fəaliyyətləri. Bəli, bax görürsünüz, verilişin əvvəlində söylədim ki, yol yoldaşı gərək yoldaşını, yanındakı yoldaşını yola verməsin. Söylədim ki, bugün siz mənimlə 2 saat müddətində yol yolda nə hazırlayıram? Meyvə salatı hazırlayıram. Acaba başımı ilə qatmışsınız ki, az hazırladım. Çatdırmalıyam, bunu da etməliyəm. İçinə nə əlavə olunur deyəcəm. Aha, qış fəsli gəlib, havalar soyuyub. Ona görə də nə qədər çox vitamindən istifadə eləsək, reseptin tərkibini dəyişmişəm, yazı sürətdə orada nə gedəcək bilmirəm, ancaq mən bunu axşam hazırlayıb yemişəm. Əgər axşamdan mədənizdə nəsə bir ağrı varsa, bütün tamaşaçılarımıza məsləhət görürəm ki, əlinizdəki paltarı, yəni nar ləkəsi edə-edə bunu sıxırsınız. Mədədə olan bütün problemləri, bütün ağrını nar aradan qaldırır. Ona görə də çalışın, nardan çox istifadə eləyin. O qədər dadlı olacaq, özünüz də görəcəksiniz. Ancaq bir az saxlamaq lazımdır ki, belə, yemişdiniz heç? Yox. Yox. İndi verərsiniz, yiyərik. Mütləq. Mən gətirim, siz dadına baxın. Belə, mən də tərkibini xatırladaram ki, nə etdim? Meyvəmizi alırıq yerinə. Sonra da deyirlər ki, Hacı müəllimin yoldaşlığı yox. Səfərə çıxmağı yox. Yalan bu da bu qədər qonaqlarımız əyləşib, deyirlər ki, qarın qardaşdan irəlidir. Gətirin, yeyək, baxaq da deyil, yeyin, baxım, səhv eləmirəm sizi. Yox, dedim, gətirin, yeyək. Gətirin, yeyək. Acə, mən deyirəm ki, siz də dadına baxsaz, necə alındığını deyə bilərsiniz. Mədənizdə deyəsən, probleminiz var. Estağfurullah. Olmasın, təki, buyurun. Çox sağ olun. Meyvə salatı hazırladıq, doğrudan çox ləzzətlidir. Əgər axşamdan nəsə bir şey artıq yemisinizsə, yağlı yemisinizsə, mədənizdə bir az narahatçılıq varsa, çox gözəl bir meyvə salatıdır. Armudu xırda-xırda doğruyursunuz. Yaşıl alma ancaq bir az turş olsa daha yaxşı olardı. Kəm şirin, belə deyək də, çox şirin deyil. Sonra onun üzərinə narı sıxısınız. Mütləq bir az saxlamaq lazımdır. Sıxanda narın dənələri də onun içərisinə əlavə olunur bir az. Və çox ləzzətli, belə deyək də, bir meyvə salatı alınır ki, hər kəs ondan yesə günə enerjili başlayacaq. Yanaqlarından qan damacaq. Necə kində damır. Maşallah, maşallah. Gələndə heç yanağınızda qan yox idi. Deyəsən, bizim studiyanın təsirindəndir. Təsirindən oldu. Təsirindəndir, hə? Sizin hamının təsirinizdən belə oldu. Super, biz şad olduq. Lamiyə, necə hiss elədin bugün özünü? Məndən yaxşı yol yoldaşı olar? Bəli, olar. Bəs qonaqlarımızın hasından ən azından danışdılar, ən çox müşahidə eləyən sən oldun. Kiminlə yol gedərdin burada? Tam səmimi. Harasa bir yerə gedirsən, qarşında uzaq bir səfər var. Uzaq bir səfər deyəndə olsun ki, bir günün orada keçəcək. Bax, bu. Bax, gəldik belə. Məndə dayanırıq, məndə varam. Kimi seçərdin? Sizi, Əzanə müəllimi,
Dayı hamını seçdi də. Aha, hamını seçdi. Yox, Sezan müəllimi sizi bir də Hacı müəllim. Hacı müəllim. Özə deyirlər ki, Hacı müəllim bax əvvəldən danışdırdınız da ona görə. Bax görürsüz, görürsüz. Rakib sən kimi seçərdin? Tam mən xahiş edirəm tam səmimi. Hacı müəllim. Görürsüz. Bunu mənə borçlusunuz. Sizə minnətdaram mən. Çox sizi iç dünyanızı açdım. Əzanə xanım siz bəs? Mən də yəqin ki Hacı müəllim. Hamınıza minnətdaram. Məndən də soruşun mənə deyim də. Daha sənin deməyə ehtiyac qalmadı. Hadi mən. Hər kəs Hacı müəllimi seçdi. Siz kimi seçərdiniz? Fikrə getdi bir qədər. Mən sizi seçərdim. Niyə? Hansı keyfiyyətimə görə? Mən sual verməsəm ürəyim partlayar, dayanma. Ona görə ki, doğrudan çox gözəl veriliş aparırsınız. Ona görə ki, belə başa düşürəm ki, sizin çox gözəl yol yoldaşlarınız var. Açıq elə görürəm ki, elə var. Aha. Çünki danışırsınız, deyirsiniz, gülürsünüz. Eyni özüm kimi adam. Aha. Hə, mən də elə sizi kimiyəm, yəni danışan, deyən, gülən, yoldaşlıq arasında heç vaxt deməli sakit durmamışam. Aha. Yəni hər istəmişəm hər sözə, hər bir söhbətə qarışım. Amma yaxşı mənada qarışıram. Görürəm ki, artıq məni eşitmirlər, heç getmirəm ta sonra danışmıram. Yəni ki, qarışmıram bu söhbətə. Ağrımaz başım. Hə, ağrımaz başım. Çünki elə bir söz var ki, görürsən ki, ona ləzzət eləyir danışdıqsa, ha bax ki ona xoş gəlməyəndə onda danışmır. Super, əla. Mən kimi seçərdim? Mən qonaqlardan söhbət gedir. Siz kimi seçərdinizsə sizdən soruşacaq. Siz də bir deyin tez tez tez. Kimi seçərdin Namir? Yol yoldaşı kimi? Söhbət uşaqlardan gedir, söhbət bizdən gedir. Uşaqları nə danışdırmışam, olan iş... Ey Namir. Tacir xanım biz yəni... Ver Rəşidə, ver Rəşidə. Biz Tacir xanım, mən Məhlifdən bir yerdə biz uzun bir yola da çıxmışıq. Yəni, həqiqətən çox gözəl keçirdi yəni yolumuz. Yəni, darıxdırıcı olmuyor. Əla, biz sən niyə görə darıxdırıcı olmuyor? Çünki ikiniz də sakit dayanmışsınız. Yo, yo, yo. Danışmışsınız, hə? Amin, kimlə gedərdin? Gəzməyə, amin, gəzməyə kimlə gedərdin? Uzaq səfərə? Yatmağı bacaran insan. Super, ver Rəşidə. Yox, mətləbə ver, mətləb. Ancaq mətləb dedi də ikiniz bir yerdə. Mətləb, yox, bizlərdən kimdən gedərdin, bax, qonaqlarımızdan. Səni hansı qonağımız qani etdi? Söhbət ondan getmir ki, yəni ki, bu xarakterdə, məsələ misal üçün. Qonaqlardan, valla indi o qədər də tanış deyiləm, yanına qədər yaxınlar. Aha. Çox böyük məmuniyyətini sizlə yola çıxmaq istəyərdim. Mənlə, hə? Yəni. Necə gözəl. Mənə gəlir ki, yəni, yorğun keçməz də, yəni. Hə. Elə deyil, təcrübə. Elədir. Rəşidə ver görək. Super. Rəşid, kiminə yol gedərdin? Qısa, çünki hələ bizim altımız da var. Aktyorlarımızdan. Mızla yoxsa birinlə? Fərqi yoxdur, çünki onlardan öyrənə biləcəyim nələrsə var bildiyim üçün. Siz də sağ olun. Əla, bəli. Çox gözəl. Deməli, biz verilişin əvvəlində... Qoy mən özümdən də deyim də, heç mənə sual vermişsiniz, siz kimdən gedərdiniz? Qoy mən də deyim. Mənim üçün fərqi yoxdur. Mən gedərəm. Mən heç vaxt fikirləşmirəm ki, nə isə qarşımdakı insandan alım. Mən çalışıram ki, o insana nə isə bir şey verim ki, ondan da almağa nə isə bir şey olsun. Söhbət edəcək, edəcəm. Yaxşı olacaq, yaxşı olacam. Pis olacaq, çalışacam ki, onu yaxşı eləyim. İndi uşaqlar, burada qonaqlarımız çoxdur. Necə fikirləşirsiniz? Altımı kimə verək? İçindən hədiyyə çıxacaq. Kimə? Hacı müəllimə. Sonra? Sonra? Yaxşı, yaxşı. Həmən rol oynamadı. Aha, DVD altımdan sizin üçün hədiyyə çıxdı. Hədiyyənizi elə burada veririk. Hacı müəllim, buyurun. Təşəkkür edirik ki, hər gün bizim qonaqlarımız üçün bax belə bir hədiyyə qazandırır. Əgər siz də hədiyyə qazanmaq istəyirsinizsə, bütün iri marketlərdən bax bu altımları əldə edə bilərsiniz. Bu kiçik paketlərin içərisində çox böyük hədiyyələr var. Hədiyyələrimiz isə nəinki DVD, soba, elektrik çaydan, blender, saç qurudan, saç ütüləyən fem, mikser. Ən böyük hədiyyələrdən isə siz qızıl üzük və qızıl sırğa da qazana bilərsiniz. Daha çox hədiyyə sifariş etmək istəyirsinizsə, 055 874 77
70 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Hədiyyə dedim, yəni altımı sifariş edib hədiyyə qazanmış ola bilərsiniz. Ağ çiçəyim gül salonuna təşəkkür edirik ki, bizə təzə tər gözəl çiçəklər gətirirlər. Siz də belə gözəl çiçəklər istəyirsinizsə, Gəncə şəhər Şeyx Bahadin 35-də yerləşən Ağ çiçəyim gül salonuna müraciət edə bilərsiniz. Qonaqlarımıza təşəkkür edirəm. Uğurlarınız bol olsun. Həmişə yüksəklərdən səsiniz gəlsin. Həmişə bizim bayrağımız, ucalardan uca olan bayrağımız qoy yüksəklərdə olsun. Yəni bu da bizim hər birimizdən aslıdır ki, biz onu qaldırmalıyıq. Mən burada olanda, siz qastrol səfərlərində, oynadığınız tamaşalarda, elə siz də gedirsiniz, gözəl əl işlərinizi nümayiş etdirirsiniz. İdmançılarımız həmişə bizim bayrağımızı zirvəyə qaldırır. Belə, çox sağ olun, bitirdik. Hə, ürəyinizdə nəsə var idi? Çalışaq ki, biri axıncı olmasın. Axarıncı olsun bu görüşümüz. Düzdür. Birinci dəfə gəlmişik. Aha. Çalışın, bizi yenə də dəvət eləyəsiniz. Çox sağ olun, minnətdarım. İnşallah. Minnətdarım. Təşəkkürə, çox sağ olun. Həftənin birinci gününə bax belə başladıq. Ümid eləyirik ki, həftənin sonuna qədər də bu əhval ruhiyyə ilə davam edəcəyik. Yetər ki, üzünüzdə həmişə gülüş olsun. Yolunuz həmişə işıqlı olsun. Yaxınlarınız, dostlarınız isə ürəyinizcə olsun deyib bugünkü günümüzün sonuna bax beləcə gəldik, çıxdıq. Hələlik deyirəm.